Saygılı ve değerli hemvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı verilişimizi başlayırıq, daha doğrusu vətən havasından sonra. İndi isə növbəti olaraq verilişimizin qonağı sayın doktor Şapur bəy Ənsaridir. Ürək mütəxəssisidir, cərrahdır və həm ürəklə bağlı, həm də ümumiyyətlə, yəni bədən funksiyası ilə bağlı yəqin ki, suallarınıza cavab verəcək. Əsasən, bu verilişimizin xarakteri elədir ki, daha çox suallara yer verilir və suallar da İranda müxtəlif yerlərdən, o cümlədən Dünya Azərbaycandan daha çox, yəni öz dilimizdə olduğumuz üçün gəlməkdədir və yəqin ki, qismən də olmuş olsa, insanlar öz dərdi ilə bağlı bir sıra bilgilərə malik olur. İndi müasir dünya texnologiya dünyasıdır. 15 il, 20 il bundan qabaq fərqli bir dünyada yaşayırıq. Bütün o dərdlərin, yəni xəstəliklərin səbəbləri və onun aradan qaldırılması, siz eləyə bilərsiniz, həm də internet vasitəsilə, YouTube-larda da arayasız, axtarasız, amma biz bilirik ki, İranda internet sürəti aşağı olduğundan bu istifadə bir qədər çətindir. Yəni, dünyanın bir çox yerlərində yüksək sürətlə internet vətəndaşların ixtiyarındadır və bundan istifadə edirlər. Hətta, məsələn, bir əməliyyat ki, biri elətdirmək istəyir, o necə olunur, yəni onu YouTube vasitəsilə və yaxud digər, yəni internet vasitəsilə onu baxmaq, görmək imkanı var. Ən azından xəstə bir qismi də olmuş olsa, müəyyən bilgilərə malik olur və o baxımdan da məsələni öz içində də həll edə bilir qismən. Bugünkü verilişimizin əsas mövzusu yenə də əsas ürəkdir, yəni. Ürək, insan ürəyi, ürəyin yəni bədəndə daşıdığı funksiyalar nədən ibarətdir, nə iş görür və ürəyi necə etmək olar xəstəliklərin önləmək, qarşısını almaq, xəstə olduqdan sonra hansı yəni, praktika addımlar atmaq lazım, hara müraciət etmək lazım. Yəni, bunların hamısı suallardır ki, hər kəs öyrənmək istəyir. Mən bir fars dilli bir saytların birinə getmişdim. Keçən axşam baxırdım, ürəklə bağlı elə-belə axtarırdım ki, orada çoxlu suallar var. Çox çeşitli suallar var. Güya mütəxəssislər gəlir və onlar sadəcə orada yazırlar ki, müraciət eləyin həkimə, nə bilim, bir stres test götürün və yaxud bir kardiograma götürün filan. Yəni, görünür ki, bir elmi və məntiqi bir cavablar, çünki burada fikirlər var. Məsələn, Amerikanın özündə hətta bu stres testdən qabaq, nə bilim, angiografidən qabaq filan gedirsən, danışırsan, söhbət edirsən, müəyyən yollar göstərir. Bu, bu, bu ola bilər. Öncədən, məsələn, bunu etmək lazımdır ki, görək yardım edir ya yox. Yəni, pillə-pillə, addım-addım, yavaş-yavaş, yəni, o xəstənin aşkarlayırlar ki, bunun nəyi ola bilər və əsas dərdi nədən ibarətdir. Ona görə də, sayın doktor Şapur Ənsari bəy bu təcrübəyə malikdir, cərrahdır, ürək cərrahıdır, ürəklə bağlı yəni, geniş bilgiləri var. Əminəm ki, yəni, verilişimizin gedişatında suallar olan olsa bizimlə əlaqə saxlayacaq və təbii ki, doktor bu sualları cavablandıracaq. Doktor, bir daha sizi xoş gördük və mən təşəkkür edirəm, dəvətimizi qəbul elədiniz, verilişimizdə iştirak edirsiniz. Mən istərdim ki, həm tamaşaçılarımızla buyurun salamlaşın, eyni zamanda bir qısa bir bilgi də olsun ki, yəni ürəyin gördüyü iş, ürəyin funksiyası, nə bilim, necə qorumaq olar, necə saxlamaq olar, və hətta təkrar da olmuş olsa, yəni bu məsələlərə biz qayıdaq, hansı növ qidalar daha ürək üçün yəni zəruridir, yəni o məvəddə qəzayı üçün rolu var, yəni ürəyin sağlamlığında və təbii ki, bununla bərabər digər yəni stres filan, hər bir şey yəni yığılır üstə-üstə və ürəyi xəstələndirir. Yəni, ən önəmlisi, bir nümrəli hər bir dərdin dərmanı onu öncədən önləmək və onu xəstəliyə düşar etməmək, qoymamaq, yəni ağır bir yəni xəstəliyə çevrilsin. Daha sonra təbii ki, yəni ayrı mərhələlər də var ki, bu axşam sizin təcrübələrinizdən istifadə etmək istərdik. Buyurun, söz sizdədir. Salam, Cavad bəy. Salam. Xoş görürsünüz. Sizin tamaşaçılarınıza və qulaq asanlarınıza.
Yaxşı yerdən başlamışsan, elə mən qulaşdım sənin bu sözləri və görürüm ki, bu format ki, biz bu televizyona TV-də danışa bilirik, Amerikada bu imkanı olmaz. Çünki burada bu həkimlərin əl-ayağını bağlayıblar. Mən burada nə mənə danışıram, məsələn, bir nəfər Tehrandan, Mişin şəhərdən mənə zəhvür edir, filan məsələm vardı. Mən o yerə ki, əqlim və məlumatım icazə verir, ona bir rəhnumalıq istəyəm edəyəm. Vəli, Amerikada bu işi görsən, bir dənə telefonun dalında bir dənə xəstəliğine istəyəsən, mələzinə rəhnumalıq eləyəsən, gərək çox müvazib olasan, nə mənə danışırsan, ki, sabah getdi, gördü ki, bu xudan ikədə bir tifat işdi, öldü, filan oldu, sən qələt ona rəhnumalıq eləmişsin. Mümkündür gələ o həkimin dalıca, döktorun dalıca ki, sən mənə pis yol görsətdin. O şikayət dər ki, döktorların əleyhinə olub. O ki, əl-qolları bağlanıb eləyəməz də ki, azad bu cür ki, biz danışırıq, əqidəmizi eyləm eləyək. Və xob, İranda deyən ki, internet olsa da sürəti aşağıdır və çoxları da o qudrəti ki, eləyə bilərlə internetdən axtarırlar. Hətta çox basamad adamlardır, üçün danışıq, bu tarifdir, vəli tibbidə dəyi onu oxuyur. Mənim bir dostum İrandan zəhvürübdür, prostat kənseri sərətanı vardır. Ona mən bir işlə link yollandı, bunları oxucur, ingilisi də yaxşıdır. Vəli oxuyandan sonra da hanız da o gəlmişdi ki, bunun məsələ nədir, neynəsin, yaxşı. Yəni, bir nəfər təbəb olmayanda bunları çətin də başa düşə, çox xəstəliklərdə, mərəzlərdə bu məsələ həqiqəti vardır. O ki, nə qədər bu cür kanallardan olsa və xalq oturala, live, yəni canlı danışa bilələ bir həkimlə, hətta %100 də nəticə alan məsələ və onları bir növ stresdən, həyəcandan şəhət qutarmaq ola və bir xod özlərin bu yana vurub bir şey ki, məsələn ehtiyacı heç dərmanı da yoxdur, özlərin narahat eləməyələr. Odur ki, bu danışıqlarım fikirləyəm, ona görə də mən gəlirəm, burada otururam, danışıram. Ümid bu da da ki, biri deyə kömək eləyə bilək, onlara bir yol göstərmiş olaq. Və neçə dəfə danışmışıq, ürək xəstəliyi bir şeydir ki, çox salim adamlar uşaqlıqdan anadan olublar, salim olsalar, bu mürur zamanla ömrü geçdikcə problemlər baş verir və bir də problemlər ki, xalqın özünün əlindədir ixtiyarı, onları eləyə bilirlər, kontrol eləyələ. Belə bir dəsi var ki, kontroldan xaricdir. Onlar ki, kontroluzdadır, onları niyə kontrol eləməyəsən? Bu şeylər dində də vacih olur, məlum olur. Məsələn, siqar şəhmaq. Hamı bilir ki, siqar şəhmaq qəlbə zərəri vardır. İndi mümkün də bir nəfər tapıla deyə ki, mən məsələn, bir nəfər tanım 95 yaşında kimin siqar şəhidi heç dət olmadığını. Buna istisna tibbidə vardır və minlərcə, on minlərcə, milyonlar insanların üstündə təhqiq olanda vaxtı nəticə alırlar ki, siqarilərin ürəkləri tez məriz olurlar, xəst olurlar. Bunu biz gərək o qəbul eləyək. Məsələn, vəzni çoxalmaq, çağlıq ya ağır olmaq bədəndə bu məlumdur, qəndi xundu, çərbi xundu, o qanın yağı və qəndi gedir yuxarı. İndi bir belə diabet, qənd mərəzi dünyada, Amerikada da bu cürdür, İranda da o cürdür, çox alıbdır. Hətta uşaqlarda, çox uşaqlarda görüşürə qədər diabet getdikcə çox alır və ehtimalı da var ki, bundan da çox alır. Bu, yemaqlardadır və hərəkət eləməkdadır.
Bunlar bir şeydir ki, qabili kontroldur insanların əlində. Dədənə nə gərək bunları mütəvəccüh olalar, uşaqları qoyalar. Daman video game ilə, televizyon qabağında, ya, kompüterin qabağında saatlər oturub hərəkət eləməyələr. Bunlar bir şeylərdir ki, insanlar özləri kontrol edə bilirlər. Vərzişdir, hərəkətdir, balıq adamlar. Hər kəsə deyərlər, deyər ki, mənim o qat başım məşğuldur, vaxtım olmayacaqam. Mən vərziş edəyəm, idman edəyəm. Buralar mən fişirəyəm, xob, elə, çoxlarının özürləri də düzdür. Başları məşğuldur, vaxtları olmur. Amma can hayında da eləcə də bir dişə körək qazana, uşağına, ailəsinə. Vəli o 24 saatdə bir miqdarı hərəkəti bədəndə gərək o proqramda qoyar ki, 24 saatdə bir miqdarı da bədən gərək hərəkət edəyə. Çünki uşaqlarına, ailəsinə də nəticəsi yaxşı olacaq deyə. Bu salim qalsa, gələcəkləri də təmin olur. Odur ki, bu rejim yeməkləri çox müvazib olurlar. Nə mənə salim və mən mərcələmə deyədim, mən bir şey deyəm, o şeylə ki, alırsınız. El olsun ki, çox simple and pure olsun, xalis olsun. O şey ki, içinə min dənə şey qatıbdır, rəngi bu cür olsun, təmi bu cür olsun, bunlardan uzaq çıxın. O şey ki, sən məsələn bir dənə mozu alırsan, yiyirsən, içində heç tadı yoxdur. Düzdür, mozulara da mümkündür bir də mavad və şimayı zatlarına verirlər, ağaçlarına. Və onlar sənin kontrolunda deyil. Sənə meyvəni alman üçün gətirirlər. Almanı məsələn yücünən, əgər ona sprey olubdur, ağaçların üstündə olan hətmən yuvulsun. Ki, biz burada səmmilər qalır İranda, baxsan, yağış azdır, orada yuvulmur. Meyvələrin hamısını yuvun. Hətta qohun, qarpızın, əl özü vurursunuz qohun, qarpızın qabığına. Onda torpaqdan gələndə mümkündür. Bəzi mərəzlər gələ, qədim əngəl var idi, zadıdır bu. Qurt deyərlər, kerm. İranda 90% adamına da bu mərəz var idi. İndi xoşbaxtlarına bu aradan gedib, vəli yenə də var idi bir iddədə. Ya bu təzə mərəz ki, çıxıb deyə İboladır. Bu çox-çox xətərlər bir şeydir ki, inşallah ki, İrana gəlməyə, o tərəflərə gəlməyə. Vəli, eyc kimin ki, İran dövləti həmişə deyilir ki, İranda olmaz olar. Qərbin saxta faxtasıdır. İndi görür ki, İranda da 100 mindən yuxarı eyc mərəzi tapılıbdır. Ebola da o cür bir şeydir. Dünyada divar keçənməzlə bu. Rejim Cümhur İslamı nə fərhəng, nə şərqi, nə qərbi. İstəyirlər bir dənə divar keçiblər orada. Deyirlər, biz elə özümüz yaşayacaq. Heç kimin də fərhəngi, ya yaxçılığı, pisliği bizə sirayət eləyə bilməyəcək. Vəli, bu yalan sözdür. Görürsən də eləyir. Qoqlara baxın, görür ki, nə qədər bu teknolojidə qabağa gediblə İranda. Bunlar bir belə filtre eləyə qabağını alınca. Tibbi də o cürdür. Tibbi də bunlar təəssüflə o davalar, o şeylər ki, bədənə müzirdir, istəyəsiz, istəməyəsiz, İrana da varid olur, İranı da örgədirli uşaqları bu video geyimlərdə, televizyonlarda da örgəşirlər bu xaricdəkilərdən. Hər insan, hər ailə görə özləri biraz oxuyalar, öz səlamətliklərin barəsində bir mütəalə eləyələr. Bir nəfər bir dənə maşını alıb, gərək bir qolay bilə ki, maşının servisi hava çıxırlar, nə mənə mümkündür maşının bir eybi ola. Bir qolay səs gəldi, fuhur aparı verir, onu mütəxəssisi idarə eləsin. Bədən nə o cürdür? Bədənə gərək siz mütəalə eləyəsiniz. Hər insan, mən fikirəm, bir balacı cüzvə kimi, bir də elə görür ki, burada cibində də qoya bilər. O daimən ehtiyac olanda onu çıxarda baxa görür, məsələn, filan yemək diabetə yaxşıdır, ya zərəri var da. Bunlar bir şeylərdir ki, lazımdır və sərsəri olmayan insanlar hər əsə bir miqdar education, bir miqdar ittilaatı tibbisi gərək olar.
Deməyək ki, mən töhtü dəyiləm, ders dəyiləm, mən gedirəm döhtürə. Həmin Amerikada da var burada. Ford, Ford şirkəti böyük. Mən yadımda, mən bura gələndə onun sözü var, deyədi ki, mən bilmərəm, istəmərəm ki, Ford-u mərisxanasına gedirəm. İstəmərəm ki, biləm mənim problem nədir. Elə həkimlərə deyərəm ki, mənim nəmləm var, siz fiks edin. Maşın kimi deyədi, mən elə maşın kimi bir yeri xərb oldu, verəm bu təxəssisə. Vəli yox, sonra bəhs edir ki, o ağa da hər qəh elə Ford olmağa da milyon, milyon, milyard, milyard pulu dursa, elə onun da bədəni çox mərəzlərə, xəstəliklərə düşər oldu ki, hər qəh öz məlumat olsaydı, o problemlər şayad ona üz verməyirdi. Odur ki, deyən ki, elə bu insanlar öz ürəklərinə biz bu barədə danışırıq. Ürəklərinin barəsində bir miqdar məlumat qazanırlar. Görər, nə mənə yetsələr yaxşıdır, nə mənə yeməsələr, istirahatləri, nə cür olar. O şeylər ki, bozerlidir, onların üstündə bir miqdar istirahat alalım. Ayrı doktor, məsələ var. Mənim bir neçə sualım var. O cümlədən vitaminlərlə bağlıdır. Vitaminlərin, yəni müxtəlif vitaminlərin ürəklə bağlı hər hansı bir rolu var. Məsələn, tutarıq B vitamin. Bədəndə əskik olarsa, olmazsa, onun qəlbə hər hansı bir ziyanı, zərəri var. Və yaxud digər, yəni vitaminlər, ümumilikdə vitaminlən qəlbin əlaqəsi. Təğziyə salim, yəni o yemək, salim yeməklər bədənə, qəlbə də həmçinin çox rolu vardır salamatlığında. Vitaminlər bir maye, tacə zəruridir, yəni o şeylərdir ki, hətmən gərək bədəndə ola. Hala gətirək onları qurs formunda verək, o yeri, bəhsi indi qutulmayıbdır da, çoxları müxalifdir onunla. Mən özüm də onlardanım ki, vitamini sən eləyəməsən, eşikdən bir surəti şimiyayı formuda gətirəsən. Ən yaxşı yoludur ki, vitamini elə o təbii halətdə meyvələrdən, ətdən, filanlan, yumurtadan, körəkdən, hububatdan, səbziyyatdan varid ola bədərə. İştibah onda olur ki, fişerlə ki, məsələn, o şey ki, biz burada laboratoriyada bir şey tədqiqə təhlil edirik, bilirik, məsələn, bu filan şeyin maddəsi nəmlədir. Eyni onu da biz eləyə bilirik, qarxanada düzəldək, o da onun yeri verəcəkdir. Vəli hənuz bəşərin o cür qudrəti olmayıb ki, eyni o şey ki, təbiyyətdə var. Məsələn, xiyarın biz 98%-dən yuxarı, dərsətdən yuxarı sudur. Və tamam mavadını indi tanınır, tezcə təhlili görür. Vəli, laboratoriyada bir dənə şey ki, düzəldə biləsən xiyarın dadını verir, hə? Eyni xiyar ola, xiyarı düzəldən bilirlər. Bənəvənin mən fikirəm ki, vitamin D içindən eləyə bilirsən süddən və güldün qabağında bədənin, dərin, sənin dərin günə ekspoz olan, yəni günün qabağında olur, oradan ki, vitamin təğziyə salim olsa, sən elə günlə, hava ilə eləyə bilsən, yaxşı vitamin D də düzəldəsən. Vəli, xoq, bəzi məqəli ki, məridlər müxtəlif illətlərə görə bunların vitaminləri azalır. Onda məcbur olur ki, bu vitamin ki, qalxanlarda düzəlib, kapsul formunda, bir şişələrdə, balaca qutularda da verirlər. Ya pudru formuda, onlardan istifadə edəcəz. Bənəvəni qəlbəli acı yetişəndə, bəli, bunların hamısı vitamin C-dir, vitamin B-dir, vitamin E-dir. Bunlar hamısı cüzü o şeylərdir ki, qəlbi də ehtiyacı var ona. Onu da gərək səyirəsən ki, yeməkdə ola. Vəli, istəyəsən ki, hamısın pişmiş xürək yesən, konserv olmuş xürəklərdən yesən, sən vitamin cəhətdən həmişə kəmbudun olacaqdır. Bu qədim zamandakı təyyarəzat yox idi.
cəmi ilə gedirlər. Bu konserv çox modudur. Rəhləri pişirərlər, istəyirlərlərlə gəmilərdə 6 aylarla gedərlər, dəryalarda qalırlar. Çox mərəzlər, iskürrizat, məsələn, vitamin C-nin, sin, şeyin kəm budu, bahis oldu, şəşkürlər olar ki, niyə bunlar bu mərəzə düşürlər? Elə həmin şey ki, vitamin C-yə işlə verir, sənə məsələn, qırmızı vadın, yəni qovca, tomato sənə vitamin C verir, səbziyyat verir. Onları pişmişin də qoyurlar konservlərdə, aparırlar pişirdəki yeri elə düzələdər. Sonra ki, 6 aydan sonra bunlar xun rizi verirdi, bir də mələzlər tapıldı ki, elə bu konservlərdən gəlirdi. Bunu deməkdir, yəni, adam məcbur olsa, cəng zamanıdır, heç də tapılmırdı, amma Şovrəvidə, cəngi doğumunda elə konservlə geçirdilər, təzə şey tapılmırdı. Və o şəraitdə ki, sənə imkanı var, təzə şey, xam şey yiyəsən, lazım nə olaraq pişirsən. İranın yemaqlarında bir zat var, bir fərhəng var ki, çox yaxşıdır, mən pişirəyəm. Həmişə qazalarına bir qədər səbzicat, hətta soğan, bu Amerikalıların xoşu gəlməz ki, İranlılar burada bu çiğ soğanı yerlər, Ukraynımız, kilo kebab yerində çiğ soğanı yerlər. Mən görmüşəm Amerikalılar, hər kim görür, deyil fəqət onu zada gətirmə. Mən çiğ soğanı da adam xorayla yiyər. Bunlarda ilə çiğ soğanda çox vitamin vardır. Biz Şam başında, Nahar başında həmişə memurlar səbzicatdan, zatdan olub xiyardır, nənadır, reyhandır, falandır, falan. Bunlar qazalarda olsa, İranın fərhəngində vardır. Azərbaycanın fərhəngində. Bunlar biz adət eləmişdik, yaxşı şeydir onları idamə verələr. Və əllə pişmiş qurayla elə, pizza ilə, konserv ilə yemaqda o bədənin vitaminləri təhlə gedəcəkdir. Heç yeri də yoxdur. O konserv ilə, o frizerdən gətirib yedin qurayla yesən, zadı var, o şey ki, pişibdir, amada gəlib ora, bahis olacaq ki, vitamin cəhətdən kəm budun ola. Bəli. Doktor, bəli. Biri həkimə yazır, ürək həkimindən soruşur ki, nitroqlisirin ürəyim ağrıyanda ondan vaxtaşırı istifadə edirəm və o da mənə yardım edir, kömək edir. Bunu uzun müddət istifadə etmək üçün nə dərəcədə doğrudur? Və yaxud bunu lazım olan vaxtlarda istifadə etmək doğrudur ya doğrudur? Yəni, bu hər halda düzdür, keçici, müvəqqəti bir dərmandır. Amma bunun side effect-i falan var mı? Cavad, mənim səsi eşidir. Bəli, siz eşidirsiniz məni? Mən səsim gəlmək, o gün. Sizin səsiniz var, mən eşidirəm sizi. Alo? Bəli, siz eşidirsiniz, doktor məni? Aha, mən deyək, gəlirsən. Bəli, bu nitroqlisirin səs yaxşı gəlir, Cavad? Bəli, yaxşı gəlir, buyurun. Bu nitroqlisirin bir davadır ki, çox səri, tez əsər edir damarların üstünə. Vezodilatör kim verir? Yəni, damarları açır, balaca damarları məxsusən. Və mən də dilinin altına qoyub, öz-özünə cəzb vurur, utmaq da lazım deyir. Əlbəttə, long actinləri var ki, pustunu, dərinin üstünə də vurursan, onlardan olur. Bunların bir qanun var ki, tibbidə heç dəva bir əsər deyir, bir zərə də deyir. Vəli, nitroqlisirin üçün odur ki, çox tez əsər edir, fişarxında tez gətirir aşağıya və o damarları da açır. O adamlar ki, damarları tutulur və xudanikədə bir müşkil baş verəcək də favori olaraq bunu vermək çox-çox müsbət nəticəsi və onun mənfi. O üçün gələk onunla qorxmayasın, kəmikədə yemirsən, xoşbaxtlarına. Bədən də onu metabolizm eləyir və aradan aparır, o qədər qalmır, miqdarı da şey yiyirsən, çox-çox azdır o kəmiyyəti. O qədər ki, zərəri o cür qabili təvəccüh deyir. Və
Odur ki, biraz müddətdə o adamların ki, qəlbləri mərizdir və məcburdurlar bu nitroqlisinlərdən hər dən istifadə eləyələr. Mən fikirlənim onun mənafi, məzarından yaxşıdır, gərək həm bir şey yanlarında olsun. Yəni, ola bilər ki, zaman keçdikcə o yüz təsirini əsərini itirə? Bəli, bədən zad olur da. Adət edir, eləyə bilir ki, onun metabolizmində təsirin azaldır. Və məcbur olasan şəhət bir miqdarın çoxaldırsan, əvvəldən məsələn bir nitroqlisirin böyülürsən, dörddən biri qoysan dilin altına, şəhət bir müddətdən sonra yarım dənəsi kömək eləyər fəqat. Dörddən biri kömək eləmir, yəni bir dənəsi qoyasan. Bəzi oğu mümkündür 20 dəqiqədən sonra birini də qoyasan. O çünki gərək o piyano kimi tənzim eləyə hər insanın bədənini, metabolizminə görə ki, qəlbin ağrısını aldırmağa vacibdir bu dəstrəsdə ola, bəsəf ola. Bəli. Doktor, başqa bir suala mən rast gəldim ki, ürək həkimi tövsiyə eləmişdi ki, yəni ürəklə şikayətlənmişdilər, tövsiyə eləmişdi ki, diş və ağız xəstəliklərlə bağlı bura müraciət edin. Dişin ağız xəstəliklərinin ürəklə hər hansı bir əlaqəsi var? Diş, yəni dentist? Bəli, bəli. Aha, bəli, bilirsiniz, səlaməti bədən bir-birinə bağlıdır. Qədim bunu şahit bilməzdilər. Mən bunun barəsində fikirləmişdim özüm. İstəməm bu kreditələr. Mən həmişə deyərdim, birinin dişlərinin, o adamın ki, sən oturur sənin qabağında danışır, bu, gedib ət yiyib, kebab yiyib, dişlərinin arasından məsələn bir miqdar ətdən də görsənir. Məsələn, neçə saat o cür oturub, heç dişlərini də yumur, o flas da, ya o nəxildən nanla salmır, ağzında bu məvad qalır. İndi sabit olub ki, bunlar ki, xürəklər qalır bu dişlərin arasında, bunlar orada bir feylin faala təxmirlər olur, mikroblar üçdəlir və ufunət deyik ki, oradan tolid olur bədənə bir növ toksin varid olur. O da daxili müyrəqlərə zada mənfi zat qoyur, əsər qoyur. Hətta deyilir, bir iddə adamların çünki damarları tutulur, qəlbin damarları, bunlar ufunəti ağızlarına baxsın, bunların səlamətliyi ağızları o cür yaxşı da odur ki, o məxsusən adamların ki, qəlbləri narahatdır. Bunlar yerə səlaməti dəhani ağızda çox-çox müvazib olar buranın. Birinin dişin qut yiyibdir, kərməxorda gitsə var da. Bunlar da ufunət edir. O ufunət gedir, o rişəsini axıda və sürətlə apsə olur. Sən fikirlə, bir dənə dişdə, bir dənə ufunət başlı, ta apsə təşkil tapar. Neçə günlər, şəhət məndən nampızış dəlim, vələ demək olacaq, hər kəsin müqaviməti ilə və səlamətliyini müddət çəkir ta apsə təşkil tapar. O müddətdə ufunət davamən orada səmmi tolid edilir. Ən vaxtsən mikroblar orada rüşd edilir və axıda bir surəti çirk tolid olur. O bədənin bir miqdarı gedir daxilə zada, qazeynin gedir mediyə, bəzi mikroblar da var idi, mədər orada olur. Bir də o taksinlə mavaddir ki, səmmik tolid olubdur, ona da cəzb olur bədənə. Bənabərin, heç qəlbi də narahat olmasa, bu adamın səlamətliyi təmam rüdələrində, mədəsindən da təsir qoyacaqdır. O ki, etibaqən siyasi olmasın, vəli mən xatirəti səfirə Şirəmzadıdır. Almanıdır Rıza Şahın barəsində yazıb ki, yazıb ki, Rıza Şah bir cürüdür ki, heç çox qolaqlıqlara getməzdi, Şirəmzadı da tez yatardı. Vəli dedi, bununla gedəndə həmişə bir 2 metr ondan uzaqda durun. Bunun ağzında dişlərinin neçəsi çox qoxumuşdu, ufunəti var idi. 2 metrdən bunun o pisliyi adamı narahat elərdi. Gərək, ingilisi yazıb ki, knock you down. Yəni, adam az qalı yıxıla bu pisliyindən. Yəni, onda Rıza Şahın da təxsirdə o zaman
fərhəng yox idi, bilmirdilər. Axırda diş xarab olunansa, onda ki, ağızı yaldırdı, fırnadələ apardı və ya Səlmanı onu çəkərdi. Vəli indiki dəndən pozisi var, dişlərə zada, diş döktürü və dentist var. Bunları gərək müvazib olasan ki, dişlərdə səlamətlik olar, fırnət olmaya, məxsusən dişlərin arasında gündə hər dəfə xürək yedi bir. Əvvələ, həttin yeri bir ağızı yeyxalıyasan, o suyla nəmənə xürək, bağ yeməndəsi qalır. Ağzında onlar gedər. O adamların ki, dişlərinin arasında yemək qalı, o nəxədəndən, dental flasından adına, sapından onları çıxarsan, o məxsus köpləri vardır. Bəzi restoranlarda görsən, dental xilal edəndən qoyulundu. Vəli, indi plastiki formları gəlib ki, çox təmizli də yox, dəbarə də bəsəf eləyə bilirsən. Etibaqan, mən qaba oxudum İranda, o sefarət mühkanı ki, İranda tutdular bunlar, gürorqanlıdırlar. Biri, bu gürorqanlıdan biri yazmışdı ki, bunların dəndan, flasa dəndan, nəxil dəndan ki, çox möhkəmdir, mənim ulu dəndan da plastikidir ki, dişləri zad elərlər, qalan xürəkləri dişlərin arasına salıb onları çıxarda bilərlər. Deyilib, bizim o cür şeylərə imkanımız yox idi. Bir dənə dostların birində var idi. Bunu biz alardıq, aparardıq, tuvalətə gedərdik. Orada sabınla yuvardı, məsəf elərdi. Sonra yuvandan sonra verərdi o birisini, o elərdi. Yəni, o qəd kəmbudları var idi bu. Bir dənə o sapınla bunlar o müddətdə neçə nəfər o, bir dənə sapdan istifadə edirlər. Yəni, bu bir şeydir ki, qədim bilməsində, indi məlum olur ki, dişlərin arasında xürək qalanda mikroplar o da təğziyyə edilir onların və səbt olub edilir və ufunət edilir. Onun da cədə daxili, vərid olur daxili, şəriyan olur. Şəriyanların üstündə bahis olur ki, rüsubat və kərbi başlayaq orada qona və şayətdə çoxlarının damarları tutulmağının əvvəliyyə məsələsi, ufuləti ağız olmuş ola. Bəli. Bəli. Doktor, damarların tutulmasında hər hansı bir sistem, yəni o kolesterol ki gedir damarın cidarəsində yapışır, onu, məsələn, indi bir yolu var, stent qoyurlar və yaxud bypass eləyirlər, amma o damarları qaşıyıb oradan, yəni o qaşımaqla, hər hansı bir texnoloji ilə o cidarədən qaşıyıb təmizləmək, çıxartmaq mümkündürmü? Belə bir şey varmı? Baxışa, yəni. Telefonu geçirdim. İttifaqan Cavad bəy, biz bu yəni, mənim bir partnerim var ki, bu işi o başlamışdı, damarları təmizləmək. Ona deyilir, endarterektomi. Tənha yer ki, Amerikada olardı, bizi də xilərdir. Milwaukee-də, Wisconsin-də endarterektomi. Hamı da məruf edir. Oradakı o zaman Almanı qərbidən, Alman hənuz birləşməmişdi Almanlıqdan. Bizim 10 dərsə mərzələrimiz oradan gələrdi. Bu nə idi? Damarları açardıq, o içərisini təmizlərdik. Vəli, sonra ki, bypass mod oldu, o təqribən faramışı qatışdı. Bu damarı təmizləmək, əvvələn, qoy, əvvəldən başlayaq. Hər damar, fərz elə mənim barmağım yoğundur, vəli, fərz elə bu damardır. Bu damarın içində bir dənə lülə kimindir, onun cidarı içəridə bir növ layəsi var ki, sellüllər orada. Laya bağlayıb orada, təbii halətdə, uşaqdan ilə, anadan olanla o cürdür. Onda qan hərəkət edir və heç yoxdur da ləxtə olmur. Hər qaz sənə bir zərbə dəyə, məsələn, o damara bir xəraş gələ, orada o sellüllər ki, onun səthi daxilisin buna, məsələn, cidarın fərş eləyibdə o sellüllərindən, o sellüllər aradan geçsə, orada əvvələn qan ləxt olar, saniyən rüsubatı,
kolesterol orada otura bilər. Bana belə əvvəlin dəfə ki, kolesterol olur, normal damarda ki, kolesterol otura bilməz. Yəni ki, bu sellülər o cür gəlib ki, kolesterolə icazə verməz, orada otura. Elə smud, elə saftdır ki, elə zülgəş bir şeydir, orada bir dəri şey yapışa bilməz. Fəqət onda olur ki, orada bir zayiə tapılır. Bu cidar ki, vardır burada, fərş olubdur, orada o sellülər ya məriz olurlar, ya ağızın üfunətindən ola da üfunət əsəri, o sellülər aradan gedirlər, bir yer orada yaralanır. Ya məsələn, hərəkətlərdə və oranda əvvəlin dəfə, əvvəlin seyir, ya o danəsi, ya toxumu onda qoyulur ki, kolesterol orada oturur. Və hələ salim cidarda olmaz. Məsələn, damarlarda baxsan görürsəm, əksərən o yerində ki, bu doşaq olur, onlarda olur o. Niyə və damar ki, buradan gəlir məsələn, beləsi, burada bir çıxaq olur, görsən bu boynunda məsələn, bu damarda, karotidə, həmişə 90 neçə dərsədə burada olur o. Bundan qabaq olmur, bundan daha adı da olmur. İlləti bu çox türbülans o. Su ya qan ki gəlir, o fişarla gələndə bir növ gerdibadi bir hərəkətlər olur ki, bahis olur ki, cedar, həb onu şey ki, olanı fərş edibdir, ora biraz yaralana. Yaralanda odur ki, tez orada kolesterol ya kalsiyum oturur, əvvəl kolesterol sonra da kalsiyum oturur, bəlkir, onda məcbur olub bunları əməl eləyək, buradan çıxardaq. Bələməli, salim cidarda nə kolesterol otura bilir, nə kalsiyum otura bilir. Məkə o cidarın bir növ zayiə tapar. O cür olur ki, məriz olunur, bir iddə də irsidir, tez olur, tez zəxmi olur, yaralanır, bir iddə çox müqavim nələ o işlər olmur. Və nə o ki, müsəlləmdə müxtəlif faktorlar bahis olur ki, o cidar zayiə tapır. Bilməyəm, şəhər verə bilir, bir üyə yox. Bəli, Tufaqan çox da gözəl şəhər elədiniz, çox təşəkkürlər. Telefonlarımız indi yəqin ki, ekranlarda görəcəksiniz, sayıcı soydaşlar. Ürəklə bağlı və ümumiyyətlə, yəni daxili hər hansı bir probleminiz varsa, sualınız varsa, doktor Şafur və Ənsari bu suallara cavab verəcək. Verilişimizi, yəni biz həməşə çalışırıq ki, telefonlarımızı biraz erkən açıq qoyaq ki, bu verilişin xarakteri, dedim, verilişin əvvəlində dedim ki, sualla bağlıdır. Sizin suallarınız üçün nəzərdə tutulub ki, bu qədər yəni, günastiyi olaraq və sayın doktor öz zamandan, vaxtından yəni, qoyur, gəlir, verilişimizdə iştirak edir ki, ta siz sualları yəni, qoyasız. Biz əgər yəni, sual vaxtı həqiqətən məsələləri olanlar, müşkülləri olanlar o zamanı ayırsınlar ki, heç olmasa 4 dənə, 5 dənə biz ardıcıl sualları alaq, sonra zaman verək doktor bunların barəsində öz fikirlərini desin. Onu da unutmayın ki, olur bəzən psixoloji baxımdan insanlar belədir ki, sözlə, soruşmaqla bəlkə heç bir məsələ həll ola bilməz. Elə ən yaxşısı müraciət eləmək, nəsə bir dərmanlar qəbul eləmək, yemək filan. Bunlar sonraki təbii ki, mərhələdir, amma bunu bilmiş olun. Mən yəni, bunu Amerikada gördüm. Mən əvvəllər həqiqəti bilmirdim. Həkimlər bu qədər zaman qoyur, vaxt qoyur bir dənə xəstə ilə, mərizlə danışığa. Yəni, danışıq çox önəmlidir, danışıq çox mühümdür. Həkimlərin sualına cavab vermək özü çox məsələdir. Birinin xəstəsi o narahatçılıq olsa da həkimin yanına hazırlığı getməlidir. Məsələn, mən özüm görürəm, həm doktor Şafur bəyin verilişində, həm doktor Süleymanın verilişində o adamlar ki, gəlir, narahatçılıq var, problemi var, məsələsi var, müşkülü var, amma onu deyə bilmir, onu çatdıra bilmir və yaxud çatdırsa da desə də çox naqis. Yəni, bundan həkim bu görünür, əgər televizyonda belə müraciətlər varsa, bu həkimə də gedəndə kifayət qədər öz xəstəliyi haqqında bilgisi yoxdur. Yəni, ağrılar, məsələn, ağrı deyəndə ağrı bir neçə cür ağrı var. Onları bilmək lazımdır, onları müəyyən etmək lazımdır. Yəni, insan bir qədər məriz özü, xəst özü bir qədər məsuliyyətli olmalıdır, onu demək istəyirəm. Biz həməşə belə olmuşuq ki,
yəni bu məsuliyyəti özümüzlə daşımamışıq. Demişik, olsun da həkimdir, işinə də görəvinə də həkimin borcu mənim məsələmi həll eləmək, tapbaxtdır. Həll eləməkdir, yox, həkimin borcudur. Həkimin borcu düzdür, yəni həkim yəni bacardığı qədər, imkanı qədər təbii ki, elə bir dərmanlardan, elə bir üsullardan, yollardan istifadə eləməlidir ki, sənin dərdi sağalda və yaxud sağalda bilməsə onu kontrolda saxlayır. Amma dedim, yükün çoxu xəstənin üzərindədir. Xəstə özü ciddi məsuliyyət daşımalıdır, özü ilə bağlı, xəstəliyi ilə bağlı. Ki, məsələn, nə zaman başlayıb, hansı ağrılar var, ağrılar hansı formadadır, nəyi yiyəndən sonra, qəbul edəndən sonra belə oldu və yaxud hansı hərəkət edəndə, hansı hərəkət edəndə çoxalır, azalır filan. Yəni, bu suallar həkimlər ondan daha rahat təşxis verirlər ki, bunun dərdi nədir, bunun problemi nədir. Ona görə mən yenə təkrar edirəm ki, insan özü bir nümrəli, özünün, bunu elə həkimlər də deyir, özünün yəni həkimidir. Onun qədər həkimlər bilə bilməz. Bir insan özü bilə bilər ki, onun içində, onun daxilində, onun narahatçılığı, səbəblər nədir, nə vaxtlar olur, nə zamandan olur. Sən o bilgiləri həkimə verəndən sonra həkim o bilgilər əsasında öz təcrübəsinə müraciət edir, elminə müraciət edir və elmi baxımından yardım edir, kömək edir ki, deyir, bəli, bu ola bilər və sınayırlar dərmanları mərhələ-mərhələ ki, nəhayət ki, ta bir nəticə alsınlar. Yəni, insan özü qədər bilgili, məlumatlı, heç kim ona yardım eləyə bilməz. Mən yenə bunu ona görə deyirəm ki, bu təcrübədir. Yəni, biz tərəflərdə, bizim bu rəvani məsələdir. Biz tərəflərdə, biz hər şeyi yükləyirik, atırıq həkimlərin boynuna ki, borcudur, vəzifəsidir, elə gedim, dərman yazar. Bəzən də görürsən ki, dərman yazmır, deyir ki, məsələn, bu nə həkim. Buranın özündə çox az, Amerikada, mən görmüşəm, çox az, nadir hallarda dərman verərlər. Məsələn, uşağı aparırsan həkimə, baxırsan, deyirsən, aha, bu xəstədir, mərizdir, məsələn, soyuq dəyməsi var, alerjisi var və yaxud virusu var, filan və həmən. Necə yəni, bunu bir dərman verməlidir, filan və... Amma görürsən, təşxis verirlər ki, yox, məsələn, bu virusdur ki, uşaq buna alışmalıdır. Uşaq bu virusla mübarizə, bədən mübarizə aparmalıdır. Bu elə bununla böyüməlidir ki, ta eləyə bilsin, o adapt olsun, o bədən adət eləsin, müqavim olsun o virusların qarşısında. Amma görürsən ki, o yerdə ki, pul, para gəlir meydana, həkimlər gedirsən, elə nümunəsi Azərbaycanın özündə mən dəfələrlə görmüşəm, yazıq ana, ata, götür uşağın. Görürsən, təzə anadan olub, 2 aylıq, 3 aylıq, böyük bir paket dərman, yəni bu uşağı da məhv edir. Sonra da onun, təbii ki, o böyüyəndə onun hər hansı bir mənfi rolu var. Bu anlamda mən istədim, bunu soydaşlarımız diqqət alsın, nəzər alsın. Yəni, sual müraciət eləyəndə də biraz dolğun, biraz ətraflı öz haqlarında yəni, bilgilər versinlər. Bilmirəm, indi bizim hər halda telefonlarımız açıqdır. Orada da vəziyyət necədir? Parazitlər var. Son vaxtlar bilirsiniz ki, parazitlər var. Başlayıb təəssüflər olsun. Və mən keçən dəfə verilişdə də dedim, pastarlar, bilmirəm, doktor Ənsarın nə xəbəri var? Bizim veriliş izlədi. Pas, həm də sipah pastarlar tökülürlər evlərə. Evlərdə apartmanların üzərində antenləri qırırlar. Yəni, apartman evlərinə daha çox rahat gedirlər. Şəxsi evlərə deyilənə görə bir qədər o qədər rahat durur. Amma ümumi yerlərdə hətta receiverləri qırırlar. Mahvarələri, yəni sipahın işidir bu, sipah eləyir. Dövlətin heç bir yəni qayda qanuna da tabi deyil. Ruhanın yəqin bugün açıqlamasında biz gördük. O da açıqlamasında bildirib. Birbaşa yəni sipaha müraciət edir. Deyir, əgər puldur, silahdır, gücdür, mətbuatdır, radio, televiziyondur. O mərkəz bir yerdə olanda orada o ölkədə fəsad baş verər və Əbu Zər zaman da gəlsə, hətta Quranın ayələrindən də statlar gətirir ki, o məmləkəti düzəltmək imkansız. Bunu Ruhani bugün deyib. Mən yəni bugün oxudum. Sipah belə bir iş görür. Yəni, orada insanların xüsusi o hərminə müdaxilə eləyir, dəxalət eləyir. Ki, bu ayrı bir mövzudur. Biz növbəti verilişlərdə bunun haqqında daha çox geniş söhbət eləyəcək. Mən onu demək istəyirəm ki, bu antenlər qırılsalarda alın qoyun. Yəni, bu antenlər sizi, bunlar hədəf odur ki, sizi bilgisi saxlayalar, sizi informasiyası saxlayalar. Ona görə mən istərdim ki, əgər belə bir şeylər 200-100 var əlbəttə, amma alın yenə qoyun. O anten
havadan, sudan, yeməkdən, içməkdən, hər şeydən sizə önəmlidir. Çünki siz bilməsəz, o cür davam eləyəcək onların hökmləri, hükumətləri davam eləyəcək və ağır bir şəraitdə, daha da bundan da ağır bir şəraitdə sizi saxlayacaqlar. Onun üçün mən hər halda gələn telefonlar da bilmirəm hansı səbəblərdən kəsilir. Doktor, indi imkan olsa telefonlar təbii ki, yəni olsa mən sizə onu yəni biz calaşdıracağıq efirə. Bu mənim özümün yenə bir sualım var. Ürəkdə saniyəli ağrılar, sancılar, saniyəli, yəni sancır çəkir, sancır çəkir, sancılar gəlir, gedir. Bunun hər halda bir, yəqin ki, bir səbəbləri var. Yəni bu daim olanda onu ürəklə əlaqələndirmək olur, yoxsa məsələn o mədə ağrısı ola bilər, ayrı bir ağrılı ola bilər və yaxud əzələ ağrısı filanı ola bilər. Bunu lütfən nəzərə alın. Bu sual belə şayə suallardan biridir. Mən adətən saytlarda baxıram, görürəm ki, daha çox yəni verilən suallardır. Bir telefon qəbul eləyək. Buyurun, eşidirik siz, alo. Alo. Buyurun, bəli. Alo. Mən eşidirəm sizi, xanım, buyurun. Salam, Cavad bəy. Salam, xoş gördük sizi. Aradıqdan bir sual var mıydı? Eşidirik sizi, buyurun, buyurun, sualınızı verin. Bəli, adi ki, mənim bu qalbım çox əziyyət eləyir. Bəli. Bəli, mən bu qalbım elə bir dən axşama gecə sibacə elə döyüntü elə bu döyə tez-tez vuray qalbım. Aha. Ürəyim də, başa düşürsən? Ürəyim vuray. Neçə sərə dükürə getmişəm, həkimə getmişəm. Həkim mənim qalbım eko eləyir. Deyib dərisi qalbı sənin quşat olub. Qalbin nə olub? Genəlib, quşaq. Dəriçəyə qərbi genəlib. Deyək, ürəyimin biraz deyidir, o, zadi damarı deyib, biraz genləşib. Aha. Bəli. Mənə o burs verib, gündə 3 dənə atıyam, deyək, o döqiltməni azalda. Əslən fərq eləmək, ağa dükdür. Yəni, ki, döqiltim var ki, var. Bu, burayı ki, bunların ağrısından, bu sinəmin üstündən, ağrısı da məni zatdan aparıb, ağa dükdür, qala bilməyəm. Bu iki bağışlayasın, iki sinəmin arasından, bir də bu göbəyimin üstü, hələ belə möhkəm döküntü burayı. Aha, sizin bu eko kardiogram elədi, dedi, böyüyübdü qalbınız. Bəli, bəli, eko elədi. Dedi, o... Aha, dedi, fəqat qorşunun toxtar. Neçə yaşınız var? Alo? Alo? Siz xəttəsiz, mən görürəm sizi, telefonunuz kəsilməyib. Eşidirsiniz, xanım? Alo? Təəssüflə kəsildi. Əgər siz bizi eşidirsinizsə, lütfən bir daha da zəng eləyin. Suallar var, onlara cavab verin. Yaşınızla bağlıdır və ən azından, məsələn, ona mən görə deyirəm ki, deyəndə bir qədər təkmil haqqında, məsələn, deyirsiniz, mənə qurs verib, amma qursun adını deymirsiniz. Deyirsiniz, hansı qursudur, bəlkə sizə yanlış bir qursular veriblər. Ona görə, lütfən, hər bir xəstə narahatçılığı olan öz haqqında geniş yəni, izahat versin. Marağadan bir telefon alaq. Doktor, bunları mən də yaddaşda eləmişəm, sizə xatırlara. Bəli. Marağadan buyurun. Buyurun. Buyurun, Marağadan. Salam. Salam bizdən. Yormuşam ben. Sağ olun, buyurun. Hallıcasıdır. Təşəkkür edirəm, buyurun. Adətiyle kim var? Eşidirsiniz. Bəli, buyurun, mən eşidirəm. Hallıcası, yorulma. Bütün rəhmətlənim. Adətiyle. Bəli, bəli, buyurun. İləsən, mən yol yeriyəndə mənim bu qıştamın əzulalağım birdən durur. Bu adam birə çəksən, o nə mənə dəndə? Vəli, bir istirahat edəndə olmur. Yox, olmur. Birdən yol gedəndə... Sigarısan? Bəli? Sigarısan? Sigarısan? Bəli, bəli. Bəli. Aha. Neçə yaşın var? 37. Aha. Bu ehtimalı var ki, o damarlar uzam, mərbus olan damarlar tutulanda gərək o cür ağrı ki, dizdən aşağı o əzələlərin ağrı, sonra masaj gərək verəsən ya, öz-özünə toxtur, bir dursan toxtur da. Bə,
Bir də adət bu ayaqlarımın altıncı birdən hamama düşürəm, səndən üzr istəyirəm, yuvuram tabandaşı ilə sütüm, kəp bağlayır, bak, balın ət bağlayır. Aha, mən fikirəm siz bir dənə sonografi o ayaq qışlarınızın damarlarından, göbəkdən aşağı o damarlardan bir sonografi olsun, görək bu damarlarınızda tutuq var ya yox. Tutuq olmasa, olan qursu vardı, qursuyla həll olar. Vəli, mütməyin olun ki, əvvəl sonografi olsun qışlarınızda və o cizilti, ciziltisi də olur onların yolu olan gedəndə. Aha. Bəli, o ehtimalı var ki, o cür şey deyirsən, hərəkət edəndə ağrır və sonra düzəlir. O ehtimalı var ki, damarların tutulubdur. Əlbəttə, ayrı şeylər də mümkün də olmuş ola. Əvvəl şey odur ki, bir sonograf olsun, damarlarınızda mütməyin olun. Olmasa bir əksibədəri sümihlərdən ola. Və qursuları var ki, onlar hamısı normal olsa, qursuyla qabilə həll edir. Elə xətərli bir şey də. Bir də bilirsin, bu əyət naqlarımı istəyirəm ki, tutamadır naqlarımı. O, birdən çürüyür, birdən tutanda ki, adam bir putr olur. Bu nə mənədəndir? Valla, ayaqlarında corab giyəsən, tamamı cün ya yox? Yox, elə budur. Məmuri. Bilirəm, sən tamamı cün, səhər yuxudan durandan ta gecə yatınca ayağında corab var. Qalın corabın olur. Bəli, bəli. Bunlar məmurdan o cün barmaqların, ayaq barmaqlarından, ayağınızın havaya azadda olmur. Orlanda bir növ qarşılar rüşd edir. Sən gələk ayaqları isladasan, təmiz sabınla, mavadla, şampuyla yuvasan və məxsusən evə yetişəndə corab giyməyəsən evdə. Qoyasan azad hava, gecə yatanda da corab zat giyib eləmə. Qoy havayı azadda qurusun. Bənin çövqəli zad olur, məsmeriz olur o. Gələk əllərində olmur, mənə ayaqlarında olur. Yəni ki, ayaqlarında o corab icazə verməyik, hava orada yerdiş eləsin. Bəli. Doktor, sizin burada mənə yazıblar ki, Marağadan həmkilasız danışmaq istəyir. Buyurun, eşitirsiniz. Buyurun, alo. Alo. Buyurun, bəli. Mən Mərəqalliyam. Döktür Şapur Ənsadinin həmkilasıyam adam Məcid-i Səlamzadədir. Ah, bəh, Məcid-i Səlamzadədir. Bu yetim müvəffəqiyyətin Allahdan istə. Xoş gördüm, Məcid bəy. Çox, çox. Xoşal elədim. Mən qəşək yadımdadır səndən. Mədrəsədə baxam oynardıq. Adım Məciddir, sevindim Səlamzadə. Bilirəm, bilirəm Məcid Səlamzadə. Böyük qədəşiri də tanırdım mən. Bilirəm, təhvimə də əməl elətdim, müşəhibim də yaxşıdır. O, alhamdülillah. Bəli, işitdim, çox. Xoda, indi qulaşıram, ha? Xoda, xoda, yaşayasan. Çox xoşal oldum. Bəli, bu məndən həmkilasıdır, mədrəsədə baxam oynardıq. Bəli. Hər halda o uşaqlıq yenidən xatırlı. Bəli, sağ olsun, zəng elədi, heç olmasa bir saygı göstərdi. İnşallah, yəni dedi qəlbinə də təzəlikdə o cür ki, mən başa düşdüm, əməl olunub. İnşallah, Allah şəfasını versin. Bəli. Yenə də hər halda nə zaman istəsəz, fikir söyləsəz, buyurarsınız. Tehrandan bir telefon qəbul eləyək. Buyurun, Tehrandan, alo. Alo. Buyurun, bəli. Alo. Bağışlasın, Cavad bəy, əlaqə kəsildi. Hə, lütf eləyin, buyurun, bəli. Sizdən yaşınızı soruşmuşdur, bəli, buyurun. Bəli, bəli. Dedim ki, mənim qəlbim, ürəyim tez-tez vurayım. Bəli. Xanım, siz əvvələn neçə yaşınız var və nə vaxtdandır bu? 40 yaşım var. Nə vaxtdan bu məsələ sizə qabağa gəlib? Bu 4 ildir. Vəzniniz nə cürdür? Bəli. Vəzniniz nə cürdür? Bədəninizin ağırlığı neçə kilo olsun? 63 kilo. Ha, bu, bilirsiniz nə cürdür? Əvvələn siz bir, bilmək, holter monitor eləyiblərsizlik ya yox? Bəli, eko eləyiblər. Ekodan sonra holter də eləyiblər. Holter bir şeydir ki, bağlısı üstünüzdə bir... Yox, fəqan eko eləyiblər. Fəqan eko rağa düşdür. Mənə dedilər o balaca damarlarında, onlarda balaca rəngləndə sütüq kimi var, amma böyülər hamısı rənglərin açıqdır.
O axı onu adla ki deyənməzlər, eko ilə deyənməzlər, damarları görənməzlər. Bəli, sizə test verilişi də verdilər. Xeyr, verməyib, heç birini verməyib. Aha, yox, eko ilə damarları görmək olmaz. Sizə əvvələn o ürəyinizin dövünməsinə görə gərək bir dənə eko özadırlar. Holter monitor kimi şeydir ki, o zəbdçi o kimi bağlısız sinözə. Əqəllən 24 saat, bəzi moğa 7 gün zat tamam zərbanatı qəlbi o zəbd edir, veririz kompüterə görürüz ki, o hansı saatdə gəlir, neçə zərbanı gəlir və nə formada o zərbanat gəlir. Onun məsələləri roşan olsa, dərmanı da roşan olar. Biri o. Bəli, ağacı, gedirəm ki, sürə baxıq, 120 dənə yazar, məsələn, zərbanı buraya. Çoxdur da, normal deyil. Onu gələk bir görür ki, illəti nədir, onu kontrol eləyə. Daru ilə canla kontrol eləyə bilər. Mənə gündə 3 dənə deyib, bundan yersən. Bildim, mütəvəccəm. Bəli, sizə əvvəl gələk bir dənə halter monitor ola, sonra da bir stres test ola, lazımdırsa anjiografi ola. Eko ilə görək ki, böyüyüb, düz deyib. Xov, ehtimallarım da var idi ki, qəlbim böyüyübdür. Bəli, niyə böyüyübdür? Onu damarların gələk vəziyyətin roşan eləyələr, görə bu cərrahi ilə qabili, həlli deyə yox və o neçə dərsət böyükdür və zadı nədir? Fışarxunun zadın var ya yoxdur? Yox, fışarxunum yoxdur, ağa diktir. Mənim bir narahatı meydan var idi, mən bus-bus çox yedim ona xatır oldu, bu əhsabdan oldu, nəzən oldu, bilmədim, ağa diktir, bu bir də bir mən topdi. Bir ağa diktir, ayaqlısa ki, çox qalıyam, lop, onda dörgündüsü lop çox hələ, ağa diktir. Bəli, o elə, öbürüsü, indi saniyə, mən oturaq nə qədər çalışa görə, niyə bu gəlib sizin başınıza, mühüm nəyi? Bənim ki, nəticə budur şimdi ki, qəlbizə bu problemlər yaranıb, o da eko ilə təşkil edib, ürəyiz böyüyübdür. Əgər böyüyübdür, bunu gərək illətin tapıraq. Niyə böyüyübdür və ona nə ilə olar? Nə qədər böyüyübdür? Qəlbin yeri, randumanı, karın görə nə qədirdir? Ərəqəsizdə, əyağızda da şişdat ki, yoxdur. Tən nəfəsiz ki, yoxdur. Var ya, yox. Bəli, telefonu kəsildi. Doktor, hər halda daha üç o telefonun biri də kəsildi, iki telefon qaldı. Təbriz xoy. Təbrizdən buyurun, alo. Alo. Buyurun Təbrizdən, buyurun, bəli. Yorulun gəlsin. Sağ olun. Axşamın xeyir olsun. Hər vaxt xeyir, buyurun. Mən Töhtürlə istirdim danışam. Bura zəng eləyən doktorla danışmaq üçün zəng eləyir. Buyurun, sadəcə mən yardım eləyirəm telefonları almağa. Birbaşa keçin sualınıza, buyurun. Bəli, mən Töhtürlə istirdim bir az danışam. Bu qısımın bir az ağrısı var, Təbrizdən zəng vurmuşam. Buyurun, sualınıza gözləyirik, buyurun. Mənim qısıma qəblən bir zərbə dəymişdi, qısım dizimdən aşağıya. Dizimdən aşağıya bir zərbə dəymişdi. İndi bir il, iki il sonra da indi ağrıyır. İndi ələn ağrısı vardır. Cizildir qısım. Əslən yeriyəmirəm. O yatır eləyir mən. Qorxuram özümdə. Xoydan buyurun, eşitir gəl o. Salam. Salam bizdən, buyurun. Yorulmayasınız, Cavad bəy. Sağ olun, təşəkkürəm, buyurun. Mən ATS-i ilə danışa bilərəm. Eşidirsiniz, buyurun. Mən 2 ildir mən siqarı tərkitmişəm. Alo. Buyurun, bəli. Mən eşitdim. Siqarı tərkitmişəm. Mən 2 ildir siqarı tərkitmişəm. Mən ATS-dən bunu istəyirəm ki, itilə əlimə gələ ki, mənim qarnım şiş gəlir, bədənim şiş gəlir. Nəmini gəlir? Şiş gəlir. Şiş, şiş. Şişir bədəni. Qanunla şiş gəlməz. Qarnım şiş gəlir. Qarnında şiş olur? Bəli, bəli. Aha. Siqara mərbut olan... Bəli. Siqara mərbut olan nədəyi? Qarnında, ayaqlarında da şiş var? Bəli, ayaqlarımda da hərdə şiş olur. Aha. Valla, o neçə dənə illəti mümkündə olmuş ola, təngi nəfəsiz də var.
Bəli, doktor, siz suallarınız olsa verin, sonra cavabın biz soruya saxlayaq. Tən nəfəsiniz də var? Bəli, abi, ayaqlarımda hərdən biz, mən bir məriz oldum. Yo, deyəm, sizdə tən nəfəs var? Tən nəfəs. Nəfəsiniz darıxır. Tən nəfəsim də var, abi. Ya, cavabı da verin. Qoyun, bu telefonlara baxa, cavab verək. Bəli, buyurun, binabdan alın. Bina buyurun, alo. Binadan eşidirsiniz bizi, alo. Bəli, bəli, bəli. O zaman buyurun sualınızı lütfən. Bəli. Buyurun, sualınız var yəqin ki, buyurun. Salam, yox olmuyor Sadəkdür. Alınız necədir? Məmnunum, ne salınım. Sadəkdür, müzahım olmaqda mənim mədəmdən bir dənə ayı qalxır mədəmdən. Bəli, bəli. Bəli. Bəli, buyurun. Eşidirik, buyurun. Mədəmdə bir ağrı qalxır, ha. Bəli, mədəmdə mən bir dənə ayı qalxır bu döşümün üstünə. Məsələn, o da sağ döşümün üstünə. Bəli. O da təribən dəhudur, bildiyi bir dəfə qalxıbdır. Getmişəm Təbrizə döşdüyə. Aha. Nə deyiblər, təşhis nə olub? Tərsi getmişəm, oyda bax, eko eləyiblər, vərdişə getmişəm. Ondan sonra nəfəs çürtülük dərəcəsini adıləyib, onu da diləmişəm. Tamam, həmək üçün test elədilər, axir dedilər, bir dənə sərmaq ödəcəkdə. Və mən oyda məsələn gəldim, qoyçuldum. Aha. Vəli təbən dərhudud, bədə bir ildən sonra təbən, o təmən dərd gənə şir oldu, üzrə gecə saat 12-də. Yor, gənə döhdüyə getdim. Hətta o yəyə yetikdə 4 dənə morfəm uydular bilməyəsində, yəni o qədər vəzi çəkdir. Vəli bədə cənə neçə gündən sonra cənə toxtadır, cənə bu üçdəyində idaməsi tapıb təbən bir ayın içində. Dəşqah yavar ki, mütəxəssisə dəşqah yavar ki, getmişsiniz? Bəli. Bir dənə mütəxəssisə cəhazı hazırməyə getmişsiniz mütəxəssisinə? Mütəxəssislər fəqət elə Təbrizə, bildik Təbrizə getdim. Yox, bilirəm, elə bir sizin qalbizə onlar məşğul olublar, o testləri eləyiblər, xoşbaxtlarına normalıdır, o neynə? Vəli, elə bir ki, sizin bir yerdən, məsələn, Allah kisi səfrozda, məyruzda, balaca başlıqda da, böyük başlıqda bir problem var ki, bu, hərdən bir gəlir. Ona bir dənə dəsgah yavarışı mütəxəssisi də baxsa yaxşı bir endoskopu olar, görənəm nədir? Dəksibədəri, ultrasan, bəli, qəlbimə mərbut olan bir sözlə idi. Bir ildən sonra da yenə həmən şey təkrar olur və hər şey də normaldır. Bəl, Urmudan buyurun, Urmu. Salam, Aleyk salam. Yorum, Əhsət Bey. Sağ olun, buyurun. Ölçü dərişimiz və bizim bu elimiz, qımızımız düşmüşdü bir zaman. Alo. Bəli, nə mələdi düşmüşdü? Qımızımız düşmüşdü, apardıqda bizi, qımızımızı götürə deyirlər, biri deyir, çaxdı, biri deyir, nə mələdi. İndi də belimiz süplər elə öldür, duramır yerimizdə. Qımızımız, mötçüyümüz. Bəli, bunu, bəli, mən bunu siz doktor Süleymanın növbəsində zəng eləyərsiniz. O, bu sahənin mütəxəssisidir. Mən o daha açıqlama verər sizə. Buyurun, Təbrizdən alın. Təbrizdən buyurun, alın. Təbrizdə işləyir. Buyurun, bəli. Bəli, yox, ölməyək, təbriz yaxşıdır. Təşəkkür, buyurun. Bəli, buyurun. Mənim... Alo. Mənim adətdir, qüçüm nə vaxtı... Alo. Mənim qüçüm nə vaxtı zəhərdə təkdi, 2-3 il mələ. İndi alan qüçüm elə ağrıyır həməşə, düzəlmək. Göstərədik, etmişəm, əsrədə qaldırmışam. Əsrən bir dərəb alamır həmən göstərədə. Elə qüçüm ağrıyır, gizildir. Görürsən, qızışırdı, sizinlər sahaya. Qüçüm qızışır, əsrən ağrıyırdı. Mən dün... İki qıçındı ya, bir qıçındı? Bir qıçındı, sağ qıçındı. Bizimlər aşağıdı, əsdən yeriyən birəm. Aha, vəli, istirahat elində ağrısı yoxdur ki.
Yok, fakat kıçım ağrıyor. Dilimden aşağı. Aha. Siz de bir damarlarınıza gerek, bakıla göre niye o yol cedenden kıçı dolu ağrıyor? Şayet damarlarınızda tutuğu var ya şayet de öyle Süleyman'ın ilişkisinde bir o meftellerinden zanında müşkül başı yol cedenle ağrı başlıyor. Siz bir mütexassisi ortopedi sonra da bir tane mütexassisi ruh sizi görsün. Sigara da sürüşü. Şey. Alo? Ben sesini eşidemiyorum. Cevap eşidiz sonu zaten. Yok, nasıl telefonlarda diyorsan problem var. Doktor, o zaman bir neçə də sual oldu. İki ildir, yani sigara tercih edib, bədənində şişmələr gəlir, şiş əmələ gəlir. Aha. Tənci nəfəsi də var. Əgər bunun hakkında biraz... Bəli, onun mən cavabı vermiyorum. Şiş olanda neçə dənə illəti mümkün olmuş olar. Əvvəldə xoq, mümkün narəsayı qəlb olmuş olar, bədənə şiş gələ. Onda da qışlarda çox olar və qarında da olar. Qollara da gələr, solalarda. Bəli, çün qubbəyi cazibəyi zəmin bir tərəf qışlarda, o tərəflərdən bəndən çox olar. Biri də ki, mümkün ki, kulyələrində müşkül olmuş orada. Yaxşı idrarını dəf eləyən su yığışır, vərəm yətirir, şiş gəlir. Biri də mümkün ki, o məvad proteini qanlaşı gəriyəndədir. O az ola eləyə bilməyə suları bədəndə yaxşı tənzim eləyə. Odur ki, bu bir daxili məsələdir. Gərək gedir mütəxəssis daxiliyə, yaxşı mütəxəssis daxiliyə buna bir azmayışadır, kolli qan ola və kolliyə və idrar. Görək ki, bu illəti nədir və dərmanı da bəstəməyin ki, nəm nədir, kolliyələridir, proteini, təğziyə ilə düzələ şayət. Və buna bir məsələdir ki, gərək nəticəsi azmayışlarla adamın əlində ola, dərmanı da onun tariqi ilə demək olar, şirin demək olar. Və ayrı sual nə idi? Başqa bir sual var idi, dizlə bağlı idi. Dizdən aşağısı zərbə görüb və ağırlar verir, cizintilər verir. Zərbəni mən eşitmən, zərbə olmuşdur. Sonra elə bunu gərək damarlarına bir baxala görək ki, zərbə dəyəndə damarlarına mümkündür bir zərbə dəyibdir. O dişi bir tərəfi içimdə ağrı tapırlar. Əgər məfsəllərində heç də yoxdur, ehtimalın damarlarında ya əsaflarında bir sədəmə yeyibdir. Onu da mütəxəssisi ruh ya nöroloq eləyə bilər təşhis verə. Gərək onların müraciə oğluna. Bəli. O bir kimdir? Burada bir səs gəlsə, tamaşaçılarımızdan üzr istəyirik. Çünki burada bir iş gedir. Onunla əlaqədardır. Muğandan buyurun, alo. Salam Cavad bəy, axşamınız xoş gəlmisiniz, siz, buyurun. Yaxşısan Cavad bəy. Təşəkkür edirəm, buyurun. Düşürə də mənim salamımı söylə Cavad bəy. Salamat olasan, eşidirik, buyurun. Düşür, əhvalın yaxşı, Allah səni hifz eləsin. Allah səni də hifz eləsin, çox məmnun. Düşür, mən narahat olanda, stres olanda, zərəban qəlbim çox-çox gedir üstə. Bir vəzdə olur. Əlimi tuturamdır qəlbim üstünə, deyirəm ələn ilə çıxacaq çölə. Bir vəzdədir, əslən, böyle bir tərəfimdə korulan bir haləti qızışma gəlir o cür olanda. Nə qəçir o? Valla, düktür, hududən saat yarım çəkir, iki saat çəkir. Və o gecə üç saatdan izafə oldu, getdim düktürə. Düktür, nə var qəlbi götür, bir dənə iynə vurdu, toxtadı. Aha. Nə vaxtandı bu cürdə bu? Valla, düktür, hududən onlar 20 gündür başlayıb bu. Əvvələn, stres normaldır adamın qəlbinin zərəbanına gedər yuxarı stres gələndə. Vəli, o cür getməz ki, çox-çox narahat edəyə və qabili kontroldur, qabili bərgəşdir. Hər qədər kontrol olmur, çox narahat edir ki, müşkil yaradır. Ondan gərək bir testi
vərişi olasınız, ekokardiyoqram olasınız və nə var qəlbi yaxşıdır, vəli kafi deyil. Siz bilər, mütəxəssis qəlbə dubarə gördüm, bu testləri eləsində görə niyə qəlbi zor cür olur? Və dərmanı da vardı. Fikirləyim, sadə bir şey olmuş olar. Təşəkkür edəm. Neçə yaşım var? Mənim 40 yaşım var, düşdür. Aha, inşallah ki, bir sadə bir şeydir, vəli çox sərsəri tutma da bunu getirtmən bir testli vəriş olsun, bir ekokardiyogram olsun, görsün ki, niyə elə olsan? Kəşim, düşdür. Allah səni hiss eləsin, Allah səni bizə çox görməsin. Üstəm, bir dənə bu gözəl Azərbaycan cəmatına bir dənə mənim pişinadım vardı. Xaişən, əziz Azərbaycan cəmatı, bu şəbəkçiyə, bu səngərə, mən adını istəyirəm, qoyam Azərbaycan səngərinə. Zəh vuramda zəngizi vurun, bilafasa sualınızı deyin, bilafasa sözləriniz deyin və çox cəmatı intizarda saxlamayın. Mən sizin gözlərinizdən öpürəm, məndən bu qədər xudaz. Yaşayasan, çox gözəl söz sifariş elədin, bəli. Əhval polisi də olanda vaxt tutur da. Elə salam, mənim problemim budur. Qoyun növbət də ayrılarına yetişir. Fəqət də, mən bir dənə də cavad bu dostlarımıza pişinahat edirəm ki, bunlar hər qayıs dillə telefon eləyələr. Bu, qəblən bir səfəkət və çağıl götürürlər. Orada yazılır ki, məsələn, problem, müşkil nəmin oldu? Ağrı tutdu, havaq tutdu. Məsələn, gecə tutdu, cürünüz tutdu. Nə iş görülür o saatdə olanda? Neçə dəqiqə, neçə saat çəkdi, nəmin bahis oldu ki, bu aradan gəlir. Bunlar çox-çox kömək elər həm mənə, həm də o döktür ki, siz onu görəcəksiniz. Döktür Süleymanıla, şairi döktürürlər, öz şəhərizdə, Aliyyədə döktür görəndə. Onların müşəxəsatı yazın, qoyun o döktürə, bilin o nəxşi caddə çadım gedir bir yerə, nəxşi ilə gedir də. Sənə deyəsən ki, mənim kurətdən sonra bu İttifaq düşdü və yarım saat Türkiyədir, 2 saat filan işi gördüm, toxtadı ya toxtamadı və tərədir. Bunlar hamısı eləyə biləcək, kömək eləyə təşrisi verməyə və dərmana. Odur ki, nə qəd dəqiq Cavad bəy deyən kimi, siz nə qəd öz problemlərinizi, müşkillərinizi dəqiq yazıb kağız üstə döktürə deyəsiniz ki, orada mətəbdə, ki, telefonun dalında özünüzə kömək olar. Sağ olun. Buyurun, Tehran'dan alo. Tehran'dan buyurun. Televizyon sesini alın lütfen. Telefondan buyurun, alın. Canım salam. Aleyküm salam. Cavad və köməklər. Təşəkkür edirəm, buyurun. Aleyküm. Sağ olasın, buyurun. Mənim də diş kəmər varım. Düşdür edirsən, deyil, diş kəmərim var. Bəli. İndi sualınız nədir? Yəni, disk kəmər insanların çoxunda var. Getmişəm, əksub, deyil, disk kəmər var. Sonra deyil, bir ay istirahat eləmişəm, bir ay istirahat eləmişəm, yaxşılaşmayın. O, deyiləm, vırır qısım olsa, qısım yeşlər ağrı. Aydındır, çox təşəkkür. Buyurun, Əhərdən, alo. Əhərdən buyurun, bəli buyurun. Yorum yaxşı, cavab sən. Sağ olasın. Əhvalız yaxşıdır. Döktürlə işim var idi. Eşidirsiniz. Bəli, buyurun, mən eşidirəm. Döktür, yorum yaxşıdır. Əhvalız yaxşıdır. Yaşıyasınız. Sizinkiylə belə. Döktür, mənim xanımın bədəni qaşınağı görərsən. Aha. Qaşınandan sonra görərsən, dodağı şişdi ondan sonra. Üzü kösə-kösə vurar, məxmiləh deyərik biz. Məxmiləh kimi tökər, dodağına da şişər. Valla, döktürə də aparan iynə dava verir, davanı yer, doxduyur. Dava qutarandan sonra yenə həman-həman olur. Bəli, okey. Ayrı adamla telefonda var, bunun cavabı verək ya. Bəli, başqa telefonda qəbul eləyək o zaman. Əgər efirə qoşulacaqsa, lütfən efir otağı mənə xəbər eləsin. Telefonları mən görürəm. Bəli, alo, buyurun, eşidir, alo. Bəli. Buyurun, bəli. Cavad bəy, yorum yazdınız. Sağ olasın, təşəkkürlər, buyurun. Adətin məşəlim vardır. Eşidirsiniz, buyurun. Bəli, buyurun, mən eşidirəm sizi. Adətin yorulmayasın, axşamın xeyri olsun. Yaşayasın, səndən belə. Adətin, mən indi əlan, diskusiyam əlim vardır. Aha. Əzənin sifəti də
Böyle nerede etsem bir tane depom orada rol iğnesi vurmuş ha. Aha. Mutlaka toksiyan buram. Özü de kes karam. Okey. Elam uzanmışam ile kalmışam yerde. Aslında teherrüçüm o çifte olmuş. Üstte ders büyüye giden mi de? Vale. Tamam canım. Vale. Aynı telefon da var mı? Bende Şehriyar'dan da buyurun alo. Selam Cevat Bey. Hoş gördünüz, buyurun. Nasıl yolun yasın? Sağ olasın. Cevat Bey, benim de yüreğim, bu nöratlığında yüreğim kalbim kestiriz vurur. Ne çağış o var? Cevat Bey, ben asabı olanda kalbim yüreğim kestiriz vurur, kok. Ne şey yaşın var? Terapiyel sende istedim çok olur. O neden olur diyor ki soruşurum. Yaşız neçedir yaşız? Terbiyel 40. Dur. Harbi ben daha kapır mısın sen neçedir ha? 40 yaşım var ben. Okey. Sigar çeşirse? Hayır, sigara sevmedim. Sigar, aha. Aslen hiç de, tuğdaksa hiç de sevmedim. Hoppa. Kulağı olsun telefonuna koyanla gidip. O cevap verir ben buna. Bəli. Bir telefon da var, onu hələlik qəbul eləyək. Sonra telefonları almayaq. 5-10 dəqiqə. Buyurun. Alo. Salam, Zahid. Aleyküm salam, buyurun. Arz yasın. Döştüyünü içtiyim. Elə peyvəndi kolu olmuşam. Sol 6 qızışı. Həm testiz qızışı. Hello. Bəli. Ne olur? Sol kol ne olur? Döşüz mənim. Peyvəndi koluya olur. Peyvəndi koluya olur. Okey. Aha. Bəli, bəli. Ne vaxt? Sağ kıtımın altı. Ne vaxt bundan qaba? İçildi. İndi yaxşı işli o koluya. Bəli, yaxşı işli. Aha. İşten dərdim aşağı. Problemin ne mi? Müşkülü nədir? Bəli. İndi müşkülün ne mi? Kıtımın altı kızışı kıştamın altı. Bu tavayı yiyem, sandımın yiyem. Bu sandımın da bilinim nədən tavalardan da kıştamın altı kızışı. Aha. Bab o ola davaların ehtimalen, ben bilmem daha davalarıysa, ihtimalen o davaların təsiri de elə habın döktüğü için size davaları verir. Onunla müşavir edin, görün bəlkə azaldala və kölyə düşdü onu sədəmə vurmayasınız. Vəli o davaların bədəndə təsiri olar. Şimdi bir o həssasiyyət tapa, ya bir o məsumiyyət tapa. Onu tənzim eləyə bilərlər o mütəxəssis ki, sizə kolyanı davalar veribdir. Onunla nefrologla edamə verir, düzələr o. Şükür eləyəm. Təşəkkür edirsiniz. Aşəkkür. Bəh, sağ olun. Doktor, bu xanımdan başlayaq. Yəni, dedi mənim xanımın qaşınmaları var, dodaqları şişir. Ha. O xanımın ehtimallarının bir həssasiyyəti var bir şeyə. O da malum da nəmliyə. Mümkündür bir növ. Yemağa həssasiyyəti var ya, bir növ o libası giyibdir, bir növ libası polyesterdir, mavaddi şimiyaydan üzəli bu libaslar. Onlar da ya o mühidi yaşamaqda bir şey var, bahis olur, ya davalar dava yiyir. Xalasa o kəhir vurma hamısı əlaməti həssasiyyətdir bir şeyə. Özü də ki, dava ilə toxdur, dubara gəlir. Bu elə reinforce edir, yəni sabit edir ki, bəli, bunun həssasiyyəti var. Davalarda ziddə həssasiyyət də ehtimalən verirlər buna. Bu da aradan yedir. Vəli, əsli məsələ buradadır ki, bunu nəminə gətirir. Onu görə diqqət eləyə, doğru bərinə görə bu paltarlarında, yemaqlarında o şeylərin ki, tabası olur. Orada nə cür olur? Bunun çox sualatına mən geçmədi, vəli üzündə deyil. Aya bunun bədəninin ayrı yerinə qışlarında, qollarında, dallarında da var. Aya muzeyi olmuşuzsa, ehtimalən o yerlərə ki, sürtüşür bədəni, ondan olur. Aya təban bədənində olur, o ehtimalən bir şeydir ki, var idi onun sistemi olur. Doktor dedi ki, bədəndə səpkilər də var, məsələn, məhlubəyədə. Elə o səpkilər də, onlar hamısı əlaməti zatdır, həssasiyyət olur da bunlar. Ehtimalən onlandır. Bir dənə mütəxəssis pus bunun eləyə bilər. Nümunə bərdarı deyilir, baxadır, mikroskopda görə ədəm nədir. Bəzi muğun balaca əngəllər var, uzaqdan çətindir demək, vəli çox narin əngəllər də mümkündür. O məsələri torlu deyilir, virüsü, mələzlər var. Mütəxəssis pus dişidir bu, gərək onu diqqət yoxundan baxa, zərrəbinlə baxa görə ki, nə formudadır onun
püstülü vardı, maye var, tərəşüh elə, tərəşüh elə, hamısı o 5 dəqiqə bundan qabaq dediyimiz ki, bu məsələlər köməyə elə ki, təşkil ver baba. Və behtərin işdə bir dənə mütəxəssis postla görüşə bu, görə ki, bu nümunəvərdarı lazım deyək ki, bir dəvə ilə toxtayaq. Və zəminən mühit əzəlləcanlıqda o şeylər ki, yiyir ya, dəvadır, qazadır. Onlardan vacib olar ki, onları qət edəndən sonra aya bu məsələyə davam verir ya, yox. Bu iki nəfər də ki, tıfırlamışdı, içində diski var idi, kəmərdərd var idi, bunlar elə doktoru da deyib diski var idi, bilməm onu, bunu MRI ilə zadılan deyib de, diski var ya, həç vurur. Ehtimalən bir disk olmuşuzsa da, onu çoxların da ayrı metodlarla dərman elinlər. Və inşallah ki, ehtiyacı olmaya cərrahiyə və Aydır Süleybaninin programında bunlara yaxşı şərh verir və qulağı olsun onlara görürüz, şəhətdə lazım olan da danışasınız. Bu iki dənə mərzlərin məsələsi ilə diskə mərbutdur bunlar. Daha önəmli bir də ki... Kürəyi testes dedi ki, vurur, 40 yaşında bir nəfər zəng eləmişdi. Aha. Siqari də dəyildi elə bir. Ehtimali var bunun bir stresiz adı olur. Vəli, hər hal, ürəyə mərbut olanda çox sadə gərək adam tutmuyor. Əgər tutur, bir 40 yaşında salim adam ürəyi vurur, görəsən ki, bunun ayı istirahatı kamil deyə yox. Bunun ayrı narahatlığı bədəndə var ya yox. Bunun qəndi, xunu, hər şey normaldır. Bir dənə azmayışı kamili xun bundan olar. Bir dənə testli vərzişi ola və lazımsa bir ekokardiogram bunun zadına gedər. O rişəsini tapmaq olar və fəqət elə stres olmuş olsa onu müsəkkinlərlə, davranır, müsəkkinlə qəlbi ilə fişəliyə müqabili malic olar. Ayrı sual kimi dedir Cavud bəy? Suallarımız peyvəndi kolu yedi ki, ona cavab verdiniz, əvvəldə danışdınız. Buyurun, Ərdəbildən eşitdik, alo. Ərdəbil eşidirsiniz. Ərdəbil. Ərdəbildən, buyurun. Ərdəbildən olan telefon kəsildi. Siz, yəni, istəsiniz bir də cəhd göstərin. Biz hər halda biz tərəfdən deyil, yəqin, müşkül sizdəndir. Urmudan qəbul eləyək. Buyurun, Urmudan, alo. Urmudan buyurun, alo. Urmudan eşidirsiniz. Urmu, alo. Bəl, Urmudan da təəssüflə da kəsildi. Xoy yoxlaya, xoydan. Buyurun, bəl. Salam. Aleyküm salam, buyurun. Salam, yorulmuyorsunuz. Sağ olun, buyurun, buyurun sualınızı verin. Alo. Halız yaxşı. Aa, biz bak, Xoydan zəng eləmişəm sizə. Bizim uşaqlarım bel ağrıyırdı. Bəli, bəli, buyurun. Bizim uşaqlar bel ağrıyırdı, dedin. Bəli. Eşi, apardık döyətirə, oradan neçə döyətirə apardı. Dedilər, diski vardı, mənim dinam, bunun bel ağrısı nədir, nədir? Ağzıma sonra dedilər, bir ay yaxsın, bu cüzənəcəkdir. Bir ay yaxsın, cüzənmədi. Dubara çox bəşləm, bir dənə yağ, daruxanada satırlar. Öz dilimizdə ulaq yağı, çox mənzərə istəyirəm də, ulaq yağı var, o dərmandır. Orada xanım qəbul eləmir. O yağı mən belimə vıranmaram, mən namaz qılıram, neyindirəm, o yağı vıranmaram. İndi bu ağınca o yağı vırsın belinə, ya bu neyini vırmır, deyilə dərmandır, vırsan cüzənərdir. Amma lan, ulaq kəsib heyvan nə? İndi o mən həylə xanımdır, bax eləcək, bunu məhəbbət edəsəz, ağalıq eləsiniz. Mən fiş eləyəm, o əsəri olmayacaq, o pomar şeyi. Birinin diski ola, bir dənə pomadla eşitə burasa, əvvələn nə nüfuz eləyə biləcək vədənə ucu, nə də diskə nüfuz eləyə biləcək. Onlar hamısı
behtərin formada olar müsəkkini, fəqat əsəbi o dərindən, pulsdən birileri bir hiss eləyə bilər. Və elə də o əsl mətləbə kömək eləyəməyəcək. Hala buna o ucubə bir dərmanlardan gətirilən ulaq yağı olanda hələ şəhətkədə deyək ki, tülkü sütü də gətirilə bir də mən tülkü sütü adına satırlar. Bu çox şöbədə bazlığı yoxunluğa vaqiyyət. Vaxt özü o şeylərə pullarına tələf eləmiyən ulaq yağı heç şeydə mən eşitməmişim ki, bir nəfərin diskin ulaq yağı ilə toxtada bilərlər. Ulağın yağı hardan gətiribdi və maddəsi ləmlədi, nə cür olur ki, bu caizə Nobel ala bilər ya bu işi görə bilsə. Odur ki, mən fikirləyəm, bir dənə mütəxəssisi ortopedə gedin, görün, o deyir ki, bir ay istirahat edin, toxtamasa fizikal terapi ilə, ultrasanla, ya diatermi ilə, ya axırda da xudayın əkədə lazım olsa, cərrahi ilə, o diski olsa, o diski də sərsər olma gərək onu MRI ilə, zadınla səddərsəd mütməyin olarlar ki, diski vardır. Doktor, bəli, 3 daha telefonumuz var, Ərdəbil, Urmu, Maçı. Növbə ilə Ərdəbil, buyurun, eşitir, gəlin. Ərdəbil. Ərdəbil, buyurun. Salam, ay dötürüyorum mu yasız? Yaşıyasan, sözünü de yormuşsun. Buyur. Alo, salam, yorum mu yasız? Bəli. Alo, buyurun. Salam. Sözünüzü buyurun. Buyurun, sualınızı verin. Buyurun, sualınıza çekin. Keviz yaxsızı. Keviz yaxsızı, dötür. Memnun, çok memnun. Sualınızı buyurun. Mən nəsiriyəm. Nəsiri? Mən yara tanıyam sizi. Sağ olasın. Sualınız nədir, cənab Nəsiri, sualınız? Mən 306 mərizəm mən. Aha. 306 mərizəm mən. Nəmlədir, narahatlığın nəmlədir, nəcə mənə əziz var. Mən 306 mərizəm mən, görmə qızışma gəli, ay deyirsiniz. Aha. Görmə qızışma gəli, ürəm tıxılır, tarixəmətdən evdəzatı danışa bilməyəm. Hövsələm olmayı danışam evdəzatda. Aha. Mən təribən 306 belənsi olmuşam. Bir dənə mütəxəssisə əsaba gedirsiniz, elə bir. Mütəxəssis əsab var orada, Ərdəbildə də. Bəli, getmişəm düktürədə. Ha, nə deyiriz? Düktürə getmişəm, düktür dava verirdi, əsər eləmiyor, ay düktür. Mütəxəssis əsabdır? Və vəsvas tapmışam, vəsvas, fikri vəsvas. Nəm nədir, mən düşünmürəm onu. Vəsvas, vəsvasıdır. Ha, vəsvas yapmışsan, aha. Elə ona mütəxəssisə əsab gərəksiz görə psikoterapi olula, hətta bir də rəvanşınaslar ki, döktür də deyirlə, bəli, doğru rəvanşınas görür. Onlar da sizə dərman edə bilirlər. Elə ciddi məsələdə gərək mürur zaman adət eləsə ki, o nəmləsiz o cür narahat edilir. Getmişəm döktürə də, 4-dür gedəyəm döktürə. Deyirəm, daha bir dənə rəvanşınas döktürə gedərsiniz. Rəvanşınasa gedirsiniz ya daxiliyə. Getmiş o rəvanşınasa əsər eləməyirsiniz. Əsər eləməyir. Bəli, döktürə gedəyəm elə axıyam dağlar əsər eləməyir. Təğirat verir, ben onu çoxlu. Neçə yaşım var sənin? Aylən 4-dür deyəm, mən beləntiyəm. Neçə yaşım var? Mənim 31 ilə evlənməmişəm. Aha. Şəhədə evlənləsən, yaxşı olacaq hələ. Yox, əsən arvada da xanıma da vəsvas tapmışam. Ey baba. Sən vərziş eləsən? Vərziş eləyirsən, vərziş. Xeyr, xeyr. Sən mən fikirləyirəm, ən yaxşı şeysən, hə? Həmişə və deyərim. Siz gərək vərziş eləsən, o cür vərziş olar ki, yorulasınız. Tərriyəsiniz. Əslə, ruhiyyəm yoxdur, vərdiş eləmək, ay döktür. Zoran eləyəsən də, bir şey üçün ruhiyyə istəmir, vərdiş eləmək, qaçasan. Qaşmağınla ruhiyyəsən, gəd elə işdə, indi Ərdəbildə soğuqdur, bilir, əvvəli yaxçı giyin, yenə elə işdə, o təmiz havada, o itibaran olan havası sənə bir növ zat gətirər.
başa ara gəldi mənə yəni çox happiness gətirir içəridə da. O hətmən onu işləyən gündə bir 1-2 kilometr qaçdıran. Və görə nə qəsənizində nə bunun təsiri olacaqdır. Qaçanda bilirsən nə olur? Qaçanda sən özünü görürsən, tərləyəcəksən. Miqdar infial, felinfalat olur bədənində, hormonlar da tərəşüklə olur ki, sənin onu heç dava ilə düzəldənməsən onu. Onda görə ki, hər şeyin yavaş-yavaş revers oldu, bərgəşt oldu. Özün-özün həkimi ola bilirsən. Sən bunu məndən qəbul elə, mən buna imanla deyirəm sənə. Bilirəm ki, sənin ayrı döyüdür, revanşınlansın, heç kim o cür kömək eləyəməkdir sənə mürəttəb vərişə qoyasan özünü və yoyasan, sonra gəlib bir istirahat yaxşı yatarılasan. Bəli. Buyurun, qurumdan olan telefonumuz kəsildi. Maçıdan buyurun, alın. Yorulm, yaşa var. Sağ olun, buyurun. Mənim adüktürə bir dənə sualım var. Mən adüktür, ya Cavad bəy, siz eşidirsiniz. Mən şoförəm. Bu direkli zat şoförüyəm, böyük maşınların qışda balonlarına biz yerlərinə alkol tökürük. Bu alkol donmur. Alkol donmur. Və istədim görəm, aya bu məşrubun qana zəralı nə mənədə. Hətta bir nəvəz öz uşaqlarımızdan təbim al tutmuşdur. Mən deyidim, düşdür Yaqub Zeynalı davayazdı. Amma mən də öz əhlimə düşdür demədi. Bir ay ona deyidim sən işkinə. Gündə bir 100 qram vır günə. O təbim al bir ay ondan çıxdı getdi. İşim onda yox. İstədim görəm, a düşdür buna bir nəzər verə görək. Aya bunun insana da zəralı var, xeyri var. Şəhər məsələnin işimiz yox. Bunun zərər, xeyri nə mənədir? Mən televizyondan qulaq asacağım, qalın vəxtim tutmaq. Sağ olasınız, xudafiz. Yaşıyorsun. Çok teşekkürler. Doktor buyurun. Yok kardeşim, bunun xeyri dostsa zərəri xeyrindən çoxdur. Bu bir şeydir ki, müəmma dəyir. Bunun sabit olur milyonlu insanların üstünde, o cəmiyyətlər ki, çoxlu məşrub içirlər. Bir illik, iki illik, bir yüz illik, min illik bu sabit olur bəşərə ki, alkolun çoxu. Bahis olur ki, bədənə çoxlu zərərlər dəyər. Bir az alkol damarları biraz qışayış verir, açılır, bir növ xoşallıq gətirir adamı. Odur ki, qaq gedirlər, keflənirlər, onlar ləzzət aparırlar, vəli zərəri də var. Ondan ötürü təbim altı bir nəfər deyək ki, bu alkolla toxtasırlar, imkanı yoxdur. Təbim altı bir növ bakteri ilə torludur ki, onun da bakterisi çoxdan da təşxis verir. Brucellosis deyirlər. Onun təşxisi verilir. Azı başqa da şikayət verir. Antibiotik də var. Antibiotik ilə çoxdur. İnəklərdən zaddan gəlir. Və bu bir şey deyil ki, alkolla onu toxtada bilirsən. İllət ki, zad edirsən, o baklarda donmur. Və nəyə ki, alkolun vəzli məxsusu çox zaddı donmaz. O bədəndə qan donmur. O ayrı fiziki məsələdir ki, sənin qanıma mərbut olan bir söz deyil. Sənin qanında dərəcə hərarəti 37 dərəcə məmulən dərəcə hərarəti soğuyub aşağı o qədər 1 dərəcə, 2 dərəcə üstə gitsə, sənin dərəcə hərarəti bədənin 37-dir, normal. 38-də gitsə, sən nə xoşlasan. 36-ya gəlsə zəif gələr bilər, 36 dərəcə aşağı. Bənabərə o bir şey dəyişir, sən məsələn, biraz alkol içsin, o dərəcə hərarəti aparacaq yuxarı, o maşının baxı kimi kömək eləyə bilər. Yox, malta, təbii malta çox ciddi bir şeydir, qabaq çoxları ölərdində, fəvri dərmanı vardır. Siz hətmən bunu döktürlə, cıdırıb, gəlir, bu quzarış yeri verilir, dövlətə, o vizarəti behtaş yeri mənədir. Olacaq, xəbərdar olanlar bu qavdarlərdə, görə bu təbii mal hardan gəlir? O xətərnaq bir şeydir. Burada tapılsa, tamam bu nahiyyəni qoruq edərlər. Alkolun azandan dərman olmaz. Özünə də bir xod zad eləmə. Fişr eləmə ki, olun sənə. Alkolun o qad xeyri olacaq səni, hər şeydən qutaracaqdır. Xoşal eləyə bilər bir müddət, vəli dərmanı, tibbisi yoxdur alkolun. Bəli. Tehrandan buyurun, alo. Alo. Buyurun, bəli. Yorulun yazır. Axşam bəli. Nə vaxt istəyir? Buyurun.
Haydi özürden xahiş eləmirəm, müzahim olmuram. Və bu daru Türkçə davaçı deyirik, şəhli otudur, yarpızdır. Bu cür də bu Allahlardan tüvrəcək öz dilimiz. Bunların bu sinirə, bunların xeyri var ya yox. Əllər zağırılmasın. Sağ olun, təşəkkürlər. Ləndəndən buyurun, alo. Alo. Buyurun, bəli. Alo, ay doktor Ənsari, sizin mənim dəcəfə sələm deyirəm. Sizin sualım vardı. Buyurun. Bu da ki, mənim qan təzliyim ya fişarxunum çox-çox yuxarıdır. Xüsusən sürüklər ki, yuxudan duranda mən olan 18-20-21-dir. Mən gündə 10 dənə gündə qurs yiyirəm. 5-in sürb, 5-in gecə, 5-in gecə. Və mənim fişarxunum kontrol eləyəmirlər doktorlar ləndəndə. Aha. Ayam, bunun bir yolu varsa mənim pişinat eləyəsəyim. İkinci sualım budur ki, buyurun. Ya, yaşa, buyurun, sualıcı buyurun. Bu işe çok şahiyedir burada, ki, ürək xəstəlik azdır. O da buna görədir ki, orada xorayla var, günlə bir işi istikən çox yox, qırmızı şərab istəyirlər. Ayam, buna bir həyatı var, ürəyə bu kəməri elər yerin. Harada, Fransa'da ya İngilizce'nda? Fransa'da şərab məmurdu, İngilizce'nda işinədir, bu da çox. Viski səllər ya abzor səllər. Mənim damadım da İsmail İngilisanlıdır. Bilirəm, mən gedərəm ora. Ola görürüm ki, çox viski içirlər. Bəli. Bəli, buyurun, sualınızı. Mənim sualım şərəbə görədir. Qırmızı şərəb aya. Fransallər deyərlər ki, qəlbə yaxsıdır. Elə mühim sual bu. Mənim ən mühim sualım budur ki, mən bu şarxını ki, bir belə davay yiyirəm. Ayrı bir yolu vardır, yoxdur. Sizi xahiş edirəm, buyurun. Sizin neçə yaşınız var? Mənim 67 yaşım var. Aha. Nə vaxtdandır fişarxunuz var? Hududan deyə bilirəm, mənim indi 4-5 ildir fişarxunum mənim yuxarıdır. Və burada mən gəlmişəm xəstəxanələrə, doktorlar mənə çox baxıblar, məhəbbət ediblər. Bəli, bu azalmır. Mən neyim? Qalmışam onun əlində. İndi mənim kolyem xətərdədir, həqiqəti. Ha, mən elə o kolyəyə özə görə xəbərəm. Sizin kolyələri salimdir. Xeyr, mənim bir kolyam peyvəndidir. Aha. Bəs elə... salimdir, bəli. Bəli salimdir. O kolyanın şəriyanları. O şəriyanı ki, kolyaya varid olur. Onlar normaldir. Mən üskənin olmuşam, hər şey yerindədir. Aha. Kreatin normaldir. Aha. Böyləsə, o fişarxun çox bir komplikə, multiple factor-dir o zatları. Mən bunu yaxşı bilirsiniz ki, kolyezdə peyvənd olubdur. Bir miqdar tərəşah hormonlar var ki, kolyədə tərəşah olur, tənzim edir fişarxunu. O kolyələr də bahis olur ki, fişarxun gedə yuxarıya. Onu gərək dəqiq test zadına olar. Görələ, sizin hansı hormonlarınızda hormon analizis ola görə ki, niyə sizin bu fişarxunu gedir bu kolyemin? Bəzi məqə kolyənin o şəriyanlarında bir növ darlıq var, o, özü bir növ hormon bahis olur, tərəşi olur. Onun stentinə ya bir növ balonla dilatasyon verəndə ya hətta cərrahi ilə o qabili dərmandır. Vəli əksərən... Bəli, buyurun. Qərardır ki, mən sizlərimə biopsi, kolyam biopsi olar, biopsi. O zadı. Mənə götürlər. O kolyə ki, peyvənd olub, o biopsi olar. Əlbəttə, məsələ bir kolyam aldı da, ikisi yoxdur. Aha. Ya, o biri kolyələr yerindədir. Onlar ölüblər, onlar ölüblər. Bəli? Onlar yeriləndə, amma ölüblər. Axı, səd dərsə də ölübdür, ya, ondan cərəyən xun var onda. Onu mən bilmirəm həqiqəti. Çünki mənim kolyerəm işləmişdir. O ölən noktada hənuz bir miqdar gərdişi xun olmuş ola. O bahis ola ki, bir növ hormon tərəşi eləyib. O görüb ki, sənə idrar zat verə bilmir. Vəli o hormonu tərəşi eləyib. Baxı, kolyerlərdə süpra zatlar var, glənd var ki, kolyənin üstündədir, adrenallar zatlar. Bunlar da mümkündür. Bir növ hormonuna tərəşi eləyir ki, bahis olursa fişarxusu gedə yuxarı aldosteronlu idrarın kontrolundadır. Buna çox komplikə neçə dənə hormonlardır ki, kolyənin rolu müstəqim var onun üstündə.
Bəzilərində bu tam. Hormon leakage eləcəsiniz qalda. Bəli. Hormon leakage. Paraşöy hormona. İngilizcə deyəsli hormon leakage. Hormon zatdır da. Hormon deyirlər elə İngilizcədə də. Mən doktoruma deyim, do I have hormone leakage in my kidneys? No, not leakage. No. Leakage deyil. Hormon mümkün de tərəşü. Maybe there is some secretion of the anti-diuretic hormone. Aldosteronizm varız diyor. Esey elərlər. Hormon esey eləsinlər sizin zatdan. Görəb ki, hormonlarınız nə formudadır? Ehtimalən sizin kulyələrinizdir ki, fişar olsun, gövdə saxlar bu gövdə. Onu gərək dərmanla toxtada. Mənim o kulyələrin üçün buyurduz, aya onlarını halladılar. Ondan gərək biopsi götürürlər, yəni ki, iskanlə görə bilərlər. Yox, iskanlə eləyə bilərlər görə, o da şəriyanlarda gəriyan, o daplər ilə eləyə bilərlər görə, bunun şəriyanlarında gəlmiş xun var ya yox. Əgər var da onlarda darlıq və kulyə, şəriyan aradan gəlsə, kulyə atrofi olacaq aradan gəlsə, yəni bir nəs şey ki, ona qan yetişməsə, ölər də. Öləndən sonra yığışa olub, büzüşə bir balaca bir şey olar, cəzb olar bədəndə. Və lərqə kulyə qalır da, həni gəlmiş xun gedir ona, mümkün də bir hormon tərəşüh eləyir hənuz. Bə avucudu idrar tərəşüh eləmir. O hormonu. Bir kulyənin iki günə zadı var. Şey var. Biri var ki, daxili tərəşüh eləyir, idrar da olur. Bir də də ayrı zatlara qanın içinə hormonlar verirlər. Onları gərək o qədər də mafuq kulyədə görək onlarda da bir problem var ya, yox Şəriyanhay kulyə gedirlər, o kulyəyə native, yəni o özüzün kulyələr üzrə. Görəsə, onlarda da bir zat var, şarkın təhlil edilir, yəni hormon var ya, yox. Bəli. Çox məmnunam sizin. Bəli, buyurun. Aşərin. Təşəkkür edirik, çox sağ olun. Miyanadan buyurun, alo. Miyanadan, bəli, buyurun. Bəli. Ağa Cüsürün, mən sizin bir təmaslaşam. Buyurun, xanım, eşidir. Buyurun, mən sizə eşidirəm. Əlo, səlam, Ağa Cüsür. Yorum, səlam, məndən halı necədir? Allah köməyin olsun. Ağa Cüsür, mən 39 yaşında bir dənə xanım qəlbimə əməl elətdirmişəm. Nəmləsinə, damarlarına, yəni dəlikəsinə? Bəli, damarlarına, bəli. Aha. İndi elə mən bir, onlar 15 gün zatıb, kürəyimin vəsəti bəlkə ağrıyır. Məxsus tüb yuxudan duranda. Neçə vaxt əməl eləmişsiniz? Mən, ələn, onlar 8 ayda. 8 ay, aha. Siz bir testi verir, şey ediyorsun. Mənə bətər əziyyət verir. Bəli? Siz bir testi verir, şey ediyorsun. Görün bu testi verir. Bəli, piyadərəvim olur. Ayrı bir verzişlərdə eləyə bilirəm mən. Yox. Piyadərəvidən sonra. Döktür gərək eləyə bunu. Bir dənə testi verzişi. Bağ məvaddə həstəyi olsun, görək sizin bu damarlar ki, peyvənd vuruqla, o işlərin o cür ki, lazımdır, görə bilirlər, yəni üç kəmbud vardır. Ən rahat şey oldu, onu görə eləyəsiniz siz. Büyük geçmişdim göstərimin yanına, cənə Təbrizdə, mənə cənə ekonun testi verziş istədi. Aha. Onu da getdim ki, həfəyənin növbət olmadı, qalqı geçəm ya, amma bətər əziyyət verir. Hərdən də axşam istilər bu qəlbim belə pis ağrıyır, ağa cüdür. Hətmən gedin bu testi vərdişini, eləyin, ekon dələsi eləyin, belə testi vərdişi ekodan da vacibdir. Sizdə ən yaxşı, səri cavab vermək o testi vərdişi Maxsan Bamabaddi həstəyə eləyə bilər. CT lazım olsa bir CT angiografi də eləyə bilərlər bizə. Nəmlədən də ağacıdır, mən bədə zor, axşam istilər bu qəlbim sırpırı. Çox şey, xanım, mənim qızım kümün, sənin o ağrı çox şeylədən ola bilər. Vəli ən xətərnək, ən mühüm odur ki, mümkün də damarlar ki, tutulmuşdur peyvəndə, olardan ola. Və ehtimali də o çox azdır, məsələn, 10% ehtimali və çox damarlardandır. Vəli üçün o xətərləq bir şeydir. Əvvəl gələk biz onu qoyaq kənara, biləq ki, ondan dəyir. Ayrı şeylə o yerdə ki, sinəvi açdılar, sümiyin açdılar da, belə? Bəli, ağacın üçün. Olur o simlər ki, simlə bağlı o sümiyi şəsəndə. O simihləri bağlayan yer simlər, böyük
qalın simlər də onların hərdən bir müddətdən sonra sürtür bədəninə nəfəs keçəndə. Yoxsa ağacı qəlbim özü ağrıyır. Asan bilməsən ki, qalbindən gəlir, ya o damarlardan, əzizatdan gəlir. Çıdarından gəlir. Qalbin özünün damarı... Bir nəsə təfəşi qalbim çox olur. Hətta bir həftə bundan qabaqda miyanada bimarsanda bəstər elədilər bir həftə. Aha. Bunda bir nəticə vermədilər. Mənə dedi, qanununda biraz ufunət görsədir. Aha. Siz elə ən yaxşı o növbəti alın. İndi... məcbur olsunuz, növbətə qayarsınız. Gedin elə o testi verir ki, hətbən eləyir. Ekokardiyoqabı da eləyir, nəyə dizə vurur, testi verir də vurur. Ekokardiyoqram da lazımdır ki, görək bu qalbiz niyə zad olubdur, bu problemləri tapıbdır. Və inşallah ki, düzələr bu. Qalıb Allah, əlləri öz ağrımasın, rəhnumalıqızına. Mən bətər nicaran idim, elə bu kürəyim bərk əziyyət verir. Bir də ki, bu qəlbim axşam istəyirlər, o qədər təpişim çox olur. Ha, ona görə mütvəyin olaq ki, damarlardan nəyi və ekonam və... Bağışlayın, üz istəyirəm. Bunu mən cərrah elədiyi döktürəcəkdim, ya bu anjiografi elədiyi döktür eləsin mənə. Anjiografiya gedən döktür. O ki, acı elədi, ondan gedir deyilir. Ha, bəli. Aha. Cərrahım Tehranda olubdur, anjiyom Təbrizdə. Fərq eləmə, bəli, cərrah lazımdır səni görə. Sən elə bir nəfər anjiografi eləyən, sizə bir testi verişi verə. Şəhət anjiografi bəli. Lazım, onu eləyir. O kardiyoloji anjiyo da eləmir, belə mütəxəssis qəlbidir. Onun testi verişisi var. Bir yedə gördün ki, o testi verişinin dəsqahı da var. Varıdır, bəli. Yaxçı olsun, nə bir dənə. Xüsusi mətləbdə bir ucuzlu bir şey alırlar bəzi döktürlər onların keyfiyyəti o cür yaxşıdır elə vərziş elədi mənə bir nəticə demədi testi vərziş öz mətləbində mənə bir vərziş testi vərziş yazdı apardı özü amma bir nəticə demədi mənə amma bu seri deyir gərək yəni dubarə gələsən testi vərzişə o gədə bir dənə böyük mənistanlarda şey o yaxşı dəsqahları da böyükdür. Orada bir də testi verir, şey edin, görün. Üzülü özü ilə məsvərət edin, deyim, yazdıyım Aristana da. Valla fərq eləməz, bir yerdə şey edə biləz, bir yaxşı dəsqahları olmuş olsa, özü sifariş edək gedəsiniz, məsələn, Təbrizdə bir manistan, o Danışahın bir manistanına adlarını bilmirəm. Elə o yerdə ki, onların baxalı dəsqahları vardı. Orada bəli, Nur Nezad. Aha. Bəli. Hələ, hələ. Həsbən bir vaxtlarla danışqahıda var da onlardan. Bəli, xanım, başqa bir sualınız olmasa biz növbəti... Əlləz ağrımasın. Təşəkkür, ağa, düşdür. Lütf elədir. Xaşə edin, Allah, saat versin. Telefonlarımız bir neçəsi kəsildi, amma Məlik xan gözləyir. Məlik xanla buyurun, alo. Salam, aleykum. Əleyk, salam, buyurun. Salam. Yorulmayan, saat etdik. Yaşayasam. Adeti görülməyəz. Bəli, buyurun, sözünü də görülməyəsən. Mən Məlikandan müzaham olmuşam, xüsusə adeti. Məlikəndi, Məlikən yox. Məlikəndi, Məlikəndi, əhsən. Bir xud qoyub onun adını. Adın kim, onu kim icazə verdi onun adını əvəz eləyələ? Ağa, mən üzr istəyəm, bu yan ləhzəsi elədi adeti. Aha, bəli, buyurun, sözünü buyurun. Məlikəndiyim, Yüzbaşkəndi kəndindən. Aha, yaşayasan. Bəli, buyurun, sualınızı buyurun. Mənim iki aydın mənim sinəm təngiliyi gecələk. Aha, neçə yaşım var? Mənim 40 yaşım var. 40 yaşım, siqarisən? Bəli, siqariyəm. Aha. Əvvəli şörə qısa ki, siqarı qoyatsa yerə. Ondan sonra səndə danışa bilirik. Siqarı qoymasın yerə, danışma bir xoddur. Bir sualım var, üzr istəyəm. Bir də bir sualım var, Adəsiz. Bəli, buyurun. Bir də, üzr istəyəm, mavasilin maydı. Aha. Yubusatın nə var? Hə, yubusatın nə vardı? Aha. Üzr istəyəm. Yaxşı. Bu, böyük itirar edəndə biləmdən qan gəliyi. Aha, o malumdur, babasının əlamətlərində. O məsələsi rahatdır, sən görə bir gün eləsin ki, o mətfu gedirsən müstərahə gedəndə, yubusatı kontrol eləyəsən ki, yox, nərm ola, müləyyən şeylər yiyəsən,
dəva da yox ha, mələyin dərman zat yox, bircə məsələn o ağlı zat qurusun isladasan, o şeylər ki, əncir qurusun isladasan, səhər onlardan yesən, onlar eləyə bilir, lazım olsa bir növ mayiyyat da var ki, davxanadan alıb yesən, olasa gərək o mətfu çox yumuşaq olar, ta o xunrizi verməyəm zat. Bəvasir. Bəvasir məmurlən əksərən və xatirə o yubusət gəlir, fişar bağırsağın aşağı alsınlar, rektor tərəfindən çox alır, o dişi damarlar patdırılır orada. Onun ən yaxşı odur. Qanım samzlanı istəyir. Bəli, onu gələsiz mətfunu eləyəsiz ki, tualetə yerində mətfun yumuşaq olar, yubusəti aradan aparasınız. Görə, qazı ilə olmasa, onun zatları, müləyyinlər var ki, müləyyinlər yəsə, o biri. Əgər hemoroid ya bəvasir aradan getmir, onun da cərrahi dərmanı vardır. Vəli, mən fişirəyəm cərrahidən qabaq, sən elə bu yubusət aradan aparsın, bir növ yumuşaq vazelin kimi bir şeylər var ki, sürtəsən ola, barmağının özünü sürtə biləsən məqədin içərisində eşiyinə, o nə qədər yumuşaq olsa, xunlisi də, ağrısı da az olar. O, görsün ki, toxtamadı onları zad eləmək olar, cərrah eləmək olar. Bəli, Marağadan buyurun, alın. Marağa, buyurun. Alo. Bəli, buyurun. Salamu aleykum. Aleyhisselam. Salam. Marağadan zəng edirəm. Buyurun, buyurun, eşidirəm. Çox xoş eşidirəm. Halınızı yaxın, inşallah. Məmnun. Salamu aleykum. Dedim, bizim bir xanım bədəni qaşınır. Bəli. Bədəni qaşınır, sonradan qanıyır gecəri. Keçə olub bir sürə fabrik fayda verir. Tamam bədəni qaşınır. Bəli, sinəsi zadı, qolları, qışları. Ah, nə vaxtdan da? Soğuktan da, lən bir ildir. Oo. Və buna azmayışı xunca dolubdur, kamil, idrar. Azmayışı falan bizi salimdir. Hər şey salimdir, hə. Hər şey salimdir, bəzi olar qaşınır, qaşını geri qaşınır, ondan sonra qönür. Bunun gərək mütəxəssisi xustlar ya da görə nümunə vərdarə eləyəcək, nəm nədir? Bir də ki, o ehtimalı var ki, bir növ bunun qanında, o, mavad-ı şimiyasində bir təhavvülat yaranıbdır. Buna fayda edilmiş, lazım ağaca bakmışıq. Qollarla da qaşınıb, təzdən qanıyır, köylüyür. İndi bunun dərdinə biz ələ şapanmırıq. Bu təxəssü pusta aparmışsan? Bəli, bəli, aparmış. Nə deyir? Deyir, təşrif nədir? Bir biləxərə bir təşrif görürlər də ona. Bir kere dava verir, verir, toxtar. Ah, təzdən gətirsin, həmən, həmən olur. Əlbəttə, o deyir, toxtamır, toxtamıyır bu cüd, sən deyirsən. Bəs toxtamır da. Bəli, bədən əmbənin şəhət təşhis düz deyir, bir ayrısını apar. Bələn ki, o... Ayrısını aparır. Bəli, o bir dənə mütəxəssisi pus sənə deyir, toxtar və toxtamır. Adam neçə dəfə bir dəfəri sözünə, bir ildir deyirsən, elə heç toxtayacaq, toxtamır da. Bəli, bunu apar bir yəri, mütəxəssisi pus ki... Şəhət o... Bir de diyorum, ben bu boynuma bir de alatışı budur, bir de nalla olur, kızarır, ağarır yeri, bəsələr. Valla valla, ben ona dedim, mütəxəssis pusdur, yaxşı mütəxəssis pusdursa, dahi olay bir qarçıdırlar, röştəlirlər, orada nümunə bərdarı gəlirlər, zil mikroskop, baxarlar deyərlər, telefonun alında bunları şətin dedim, ha. Böyle bir tane mütəxəssis pus ki, bu işlerdə təcrübəsi var, bilirdi. Onun yanına aparı gördü ki, bu aparmışam bunun yanına bir ildə də dəva verir, toxtamır da bu gör nədir. Və xətərnaq bir şey deyə vəli çox müzahim bir şeydir. Ona görə həqiqətən dərman olar. Doktor, bəli. Daha iki son telefonumuzu qəbul edirik. Biri Urmiyadan, biri də Almaniyadan. Növbə ilə Urmiyadan buyurun, alo. Urmiyadan buyurun, alo. Urmiyadan, bəli, buyurun. Sələm, yorulmayasınız. Sağ olun, buyurun. Baxsan, adı öhdədən bir dən salım var. Mənim fişarımı qalxırıq.
Bala fişarım çox yuxarı olur. Olur 11, 11 yarım. Aha. Nə mənə dəmin fişarımızı qalxır. Bir də ki, mən adətim axana olanda çox tərbuzur oluram. Ha, neçə yaşınız var xanım? 43. Neçə vaxtı bu cür olur fişarı gedir yuxarı? 2 il zat vardı. Getmişəm döktürə. Fişar dəvası veririk. Fişarım yenir. Zəifim verir, yemir. Qəvəsim verir, çox yenir fişarım. Vərziş eləsiniz xanım heç? Bəli. Heç vərziş eləsiniz? Yox, vərziş eləmirəm. Aha. Əvvəlin dərman fişar xunda xanım yadınızda qalsın. Baxsın, cavan xanım kimi, sənin kimi adamın. Əvvəl metodu ki, gərək dərman ola, vərzişdir. Mən yarım saat bundan qabaq. O qədər vərziş eləyəsiniz ki, yorulasınız. Gündə, hətta elə olar ki, tər basa biləcək. Hər qədər o cür vərişə biz yavaş-yavaş, əvvəldə bu çətin olacaq sizə. Vəli gərək özünüzü tərbiyyət eləyəsiniz. Necə bu vərişqarlar zatlarını betərdik, tərbiyyət verəli özlərin. Az-az başlayasınız, çoxalə bir gün olar ki, yorulasınız, tərbiyyəsiniz. Hər qədər bunu eləyə bilsiniz, fişarxunuz otomatik gələcək aşağıya. İndi sabit olub ki, bu işlərlə Şarxunun çoxların bidunu dərman malicə eləmək olur, məxsusən sizin sinizdə. Təsəllüb şəriyanız o cür olmayıbdır. Odur ki, mən bunu şədiddən sizə tövsiyə edəyəm ki, siz başlayın bir bərnaməyə vərziş ilə. Ki, gündə... Bana döyüm, mənim görsənin əksərən əsabdan da görsənin şarım... Əsabıza da şömin eləyəcək, döyüm. Mən o yarım saat bundan qabaqdamışdım. Başımın bir tərəfi ağrır, vurur gözümə. Ha, elə bunlar hamısın xanım, o dostu siz bəzi şeyləsiniz, görəsiniz ki, nə qədər sizin fiziyoloji, bədən əsən özü iri olacaqdır. O məsələlər çox həll olacaqdır. Bilirsiniz? Siz bunu idamə verin və başlayın, azla getdikcə çoxaldın. Mən mütəmənim, bir il bundan sonra, əgər bunu müvəffəqiyyətlə bu bəzi şeyləsiniz üçün, şarxın da gələcək aşağıya. Kulyələrdən zətdən da bir... Hətmən test olubdur, vəriş zad olubdur, normaldır. Və mən neçə məhəlis anlamışıq, cavan adamdır. Bəli, düzələr. Mən mütəminəm ki, düzələ bilirsiniz. Bəli, dərmanı öz əlinizdədir. Heç kimin əlində deyil. Əlləzi ağrımasın. Mən mənim qədər. Almanya'dan son bir telefon qəbul edək. Alo. Alo, Diktor Ənsəri, mən sizin həmkarınız, mən birbaşa gediyəm bu mətləbə. Bu xanım ki, zəng eləmişdi bu miyanədən. Mən istədim bir balaca işarə eləyəm. Siz dediniz ki, bu gərək bu ergometri eləyə. Məncə bu gərək əvvəlcə eko eləyə, ondan sonra ergometri. Çünki ekoda bəlli olar ki, bunun ürəyi işləyə işləmi. Çünki özünüz bilirsiniz, ergometri eləsə o fişara gidi, ola bilsin, nə deyərlər, heart attack ola. Ona görə məncə əvvəlcə eko kardiyogram gərək olar. Ondan sonra ergometri olur. Oldu, sağ olun, axşamınız deyir. Bəli, mərsə. Cavad bəy? Bəli, əgər verilişimizin sonudur, doktor, əgər əladınız varsa, buyurun. Hə, bir dənə xanım bir sual elədi, misin ki, o da deyirdi ki, bu ağıydı, deyirdi ki, bu daruhayı qolur, qavzaban, filan, filan. Bunlar, xob, qədimdən çox... dərmanlar bunlar idi da ayrı şey yox idi. İndi bu təzə darular çıxıbdır çox milyon dolar sərmayə qozarı ilə bunları eləyiblə tamamı şeylər ki vardı bunların barəsində təhqiqat olubdur. O olanın çox qəvi formalarında dava vardı. Və bu həmkanımız da ki zəhvürmüşdü bu Ergo Racivətəyizə. O xanımın danışıqlarına mən əhsas edəm, bu, o haddəyə bunun qəlbi o cür böyüyübdür və narahatlığı o cür yoxdur da və bir neçə aydır da bunun üstündən geçibdir. Bunun həqiqə ağrısı gündə gəlir, gedir. Bu qəlbinin mühümə bir yerə testi vərişi ola. Bu, xətərnaqdır. Eko bunu heç də deləməyəcəkdir. Vəli testi vərişi də görsələ, xuda nə kədər bunu bir dənə o Crucial odur, əsli damarlardan tutulubdur, xətəri vardır. Bunu gərək fəvri aparalı, anjiografi eləyələ, zad eləyələ.
böyüməyən ki, eko görsə təbii qalbi böyüyüb də, heç də eləyəməyəcəklər. Fakat bir miqda darı verəcəklər ki, bir tədqiq kongestiv hayat feylidir. Mümkün digərdə bu təbii kronik bir müzmin bir halətdədir. Ondan sonra mənim ayrı zadım yoxdur, əgər sual atın. Bəzisindən ki, biz yadımızdan çıxdı cavab verən bədəxtdir. Cavad bəy onları verək da xodaxışlıq eləyək. Bəli, sanıram, yəni bütün suallar cavablandırıldı. Bəzən bir-birinə oxşar bənzər suallar var idi. Ona görə onlar ilə təkrar olmasın deyə, bəli, mən demədim. Təşəkkür edirəm sizə, çox sağ olun. Okey, sağlığınla danışarıq da. Çox sağ olun. Belə, Dr. Şafur Ənsari, Michigan əyalətindən. Biz yenə də onun təcrübəsindən, biliyindən növbəti verilişlərdə istifadə edəcəyik. Bir daha doktora çox sağ ol deyirik, təşəkkür edirik. Eyni zamanda həm də sizlərə təşəkkür edirik ki, sual verirsiniz, verilişimizə qatılırsınız. Oldu, bir çox telefonlar gəldi, gözlədilər, kəsildi. Yəni, belə diskusiya formuna düşəndə bəziləri zaman baxımına yəni çox qala bilmir. Oradan biz də başa düşürük ki, telefon açmaq, zəng eləmək həzinədir həm də. Amma üzr hesab eləsinlər. Növbəti verilişlərdə çalışsınlar, yenə də verilişimizdə iştirak etsinlər. Sağ-salamat qalın, yenə də sizinlə biz görüşəcəyik. Hələlik.